Şahmar Hacıyev ve Ülker Hanım Azizova teşekkür ederim bu güzel günde. İlk mahnımız doğrudan da ile sevgi oldu. Hoş gelmişsiniz her biriniz. Değerli bizim ekspertlerimiz, değerli konaklarımız, aziz tamaşaçılarımız. Bugün çok güzel bir günde görüşürük sizinle. Aslında deyirler ki sevginin günü olmur. Bilmiyorum siz de razısınız yoksa yok. Ben fikrimi sonda diyeceğim ama sizin fikriniz benim için çok önemlidir. Görürsen siz de mi düşünürsünüz? Sevginin günü olur mu, olmur mu? Bak bu çok maraqlıdır. Telefon nömrələrimiz sizin ixtiyarınızdadır. 012 ile şehir telefonlarından rahatlıkla zəng edə bilərsiniz mənim əzizlərim. 562 21 23. Bugün gələn qonaqlarımızın bir çoxu sənət adamlarıdır və çox gözəl ifaları ilə, mahnıları ilə sizi sevindirəcəklər. Görüm əhval ruhiyyəsi necədir bizim qonaqlarımızın? Necəsiz? Yaxşısınız. Bugün sevgililər günündə. Kimdən başlayaq? Sevginin günü olur, olmur? Olmur. Hə? Kimdən başlayaq? Buyurun görək. Buyurun. Hoş gəlmişsiniz, professor. Buyurun. Sağ olun. Əlbəttə ki, sevginin günü yoxdur. Hər gün əgər səhər gözünü dünyaya açırsansa, həyatı göz açırsansa, yəni Allah Taala bunu sənə... Mikrofonlarımız hardadır? Buyurun, zəhmət olmasa. Professor, buyurun. Aha, bəli. Açıqdır, açıqdır. Buyurun. Əgər bunu sənə Allah Taala bugünkü günü səhər gözünü açıb dünyanı görmüsənsə, o gözəl dünyanı görmüsənsə, deməli elə sevgi həmən andan, həmən saniyədən başlayır. O demək deyil ki, yəni sevgi hər gün, daha doğrusu onu bir gün, hansı ki qeyd edirik bugün sevgililər gününü.
Dünya səviyyəsində deyil. Amma mənim anlamımda, mənim dünya baxışımda sevgi hər gündür. Yəni mən bu gün səhər gözümü açıramsa, sabahın xeyir deyirəmsə evladlarıma, ailə özümə, yoldaşıma, əzizlərimə və Allah Taala bu günü mənə bəxş eləyibsə, deməli sevgi həmin andan başlayır mənim üçün. Aha, siz belə düşünürsünüz. Bəzi adam var, deyir ki, məsələn, mən əgər səhər yuxudan oyanıramsa, məni bu günü yaşadan varsa mənim üçün sevgililər günüdür. Yaşadan yoxdursa, mən niyə bu günə sevgililər günü deyim ki? Hə? Eləsi də var. Yaşadıblar mı sizə? Əlbəttə ki, yaşadan olmasa biz həyatda... Mən 41 ildir ailəliyəm, bəli. Maşallah olsun. Maşallah gününüz. Salamlayırıq buradan sizin həyat yoldaşınızı. Neçə nəvə var? 5 nəvəm var. Maşallah olsun. Bu 41 ilin neçə gününü sevgi günü olaraq yaşamısınız? 41 ilin. Valla yenə də deyirəm, sözümün üstündə dururam. Yəni sevgi mənim üçün hər gün başlayır. Yox, hər gün sevgi olur. Yəni nə mənada? Mən onu anlatmaq istəyirəm. Hər gün sevgi olur, bu səmimi deyil, əziz tamaşaçılarımız. Profesorlar razısınız, hər gün mü? Hər gün yaşamısınız 41 ildə o sevgini. Yox. Yine deyirəm, sevgi əgər yoldaşınadırsa, mən fikrimi tamamlamaq istəyirəm, əgər yoldaşımdandırsa, əlbəttə ki, onu demək biraz yeri düşməz. Niyə görə? Çünki hər gün, hər gün belə ola bilmir. Amma yenə deyirəm, sevgi təkcə həyat yoldaşını deyil, sevgi sənin ananadır, əzizlərinədir, evladınadır, yaxınlarınadır. Bu şəkildə, yəni mən sevgini belə anlayıram. Yaxşı, gənclər, deyin görüm, bugünkü gün, bax bugün, fevralın 14-ü, bütün dünyada sevgililər günü kimi qeyd edirlər. Bugün də anaya, övlada, avtomobilə, villaya olan sevgini qeyd edirik, yoxsa tərəf müqabilinə, hə? Hansı gündür? Hansı gündür bugün? Mən deyərdim ki, bir daha salamlayıram bütün izləyiciləri, qonaqlarımıza salamlayıram. Özünü bu günlər, imini bu günə kökləyənlər varsa, bəli, bu gün olar üçün sevgilər günüdür. Xanım demişkən, hər gün sevən adam üçün sevgi hər gündür. Amma mən belə yanaşıram ki, sevginin hər gün olmağı biraz sevgini gözdən sala bilər. Ucuzlaşdıra bilər. Məncə, günü saati olmamalıdır. Amma sevginin dəyərli olması üçün xüsusi bir gün olmalıdır. Misal üçün, Barışırsınız dalaşandan sonra. Bax, əziz tamaşaçılarımız, Elvin və Elvira. Elvina. Deməli, bu cütlük ailədir. Övladları da var. Allah övladlarının sayını bol eləsin, artıq eləsin. Bir 4-5 olsun. Bir övladları var. Aktyorluqdan başlamışsınız, düzdür mü? Bəli, hər kimiz. Elə o sahədə də bir-birinizi görüb, sevib bəyənmişsiniz. Aha. Sevgiləri haqqında bir azdan bizə danışacaqlar. Amma mənə elə gəlir ki, sizin o aktorluqdan başladığınız dönəm sonra gəldi, hətta müğənniliyə çıxdı, düzdür? Biz ona müğənnilik demirik, hobbimiz deyirik ona. Biz baxdıq ki, xüsusilə də karantin rejimində biz evdə ifalar edirdik və dedik, niyə də bunu Allahın verdiyi bu istedadı ortaya qoymayaq. Daha sonra... Oxuyandan sonra müğənnə adı verildi bizə. Misal üçün, necə ki, TikTok-da oturursan, TikToker deyirlər, misal, bloger deyirlər. Oxuyanda da müğənnə deyirlər və bu bizi narahat eləmir. Yəni, o ad da bizə layiqdirsə. Yaxşı da alınır, hə? Sevinirsiniz. Yaxşı alınır. Niyə yaxşı alınır? Çünki aktyor-aktrisa həm gözəl rəqs eləməlidir, həm gözəl səsi olmalıdır. Əgər onları bacarırsa... Həm də o sevgini ötürə bilməlisəm. Enerjini. Nə deyirsiniz? İzləyək onların ifalarını. Buyursunlar. Mən mikrofonumu da verin oradan. Çox sağ olun. Hansıdır? Ne yaxşı həyatda mən səni sevmişim. Ne yaxşı bu Senin aşığın heyranın vurgunum Hayatım senindir sevgilim benim göz nurum Hayatım senindir sevgilim benim göz nurum Canım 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 merhemim dermanım Yarım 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 hayatım ten yarım Pes sarıl sen bana sahip ol Canım canım merhemim dermanım
Başımda tacımsan, gözümde ışıksan, sinemde yüreysen, yüreğde dileysen. Çok şükür öz payım seçmişim ben seni. Hayatım seninle sevgilim benim göz nurum. Hayatım seninle sevgilim benim göz nurum. Canım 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 elhamim dermanım. Yarım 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 hayatım ten yarım. Esrarım sen bana sahip. Bizim efirimizde. Demek ki bugün bütün sevenler için bu mahnını siz hediye ettiniz. Deyin görün buradaki konaklarımız. Siz bugün seher seher yuxudan oyananda kimi təbrik etmişsiniz? Kime öz ürək sözlerinizi demişsiniz? Siz? Mən evlatlarıma olarsam. Aha, buyurun buyurun mikrofon götürün zəhmət olmasa. Aynurxan hoş gelmişsiniz. Çok sağ olun. İlk önce sevip sevilenleri təbrik edirəm. Sevgi Allah'tan gələn bir hədiyyədir mənim üçün. Çünki sevgi elə bir hissdir ki, onu heç kim bilmir. Bilmirsən, ağlayırsan da bu bir sevgidir, gülürsən də bu bir sevgidir. Bu bir hissiyatdır. Məsələn, həkimə gedəndə heç vaxt demirsən ki, mənim ruhum ağrıyır. Amma dediniz ki, bu sualınıza cavab verirəm, mən evlatlarımı təbrik eləmişəm. Onların sevgililər günü. Bəli, öz oğlumu və gəlinimi təbrik edirəm. Mən yenə mahiyyətini, ya bəlkə hamı anlayır, bəlkə mən anlaya bilmirəm. Bu sevgililər günüdür da. İndi biz övladımızı niyə təbrik edirik ki bugün? Çünki mən onlara baxıb doğrudan da elə bir ki, belə ruh alıram. Yəni ki, mənim evlatlarım mənim... Aynur xanım, sevgililər günüdür. Evlatlarımı təbrik eləmişəm. Allah, mənim üçün olardı. Əsas mənim üçün sevgim olardı. Sevgi olardı. Bəli, təbrik edirəm. Buyur, kimi təbrik eləmsən? Mən təbii ki, sevdiyim insanı təbrik eləmişəm. Yəni, onu nəinki səhər, belə deyək də, gecə yarı keçəndən təbrik elədim gözəl bir mesajla. Və yeni bir mesajı da ondan aldım. Sadəcə, mənim Elvina ilə Elvinə bir sualım var. Bayaqdır ki, hər gün sevgi olmur, biz arada dalaşırıq. Mənə maraqlı, dalaşıb tez barışırsınız, yoxsa hələ çox keçir? Biz tez dalaşıb, tez barışırıq. Niyə? Bəlkə eyni sənətdə olmasaydıq, eyni işdə olmasaydıq, gec barışardıq. İşə görə məcbur tez barışırıq. İşə görə yox, mən sizə deyim nəyə görə barışırıq. Çünki aramızda sevgi var, ona görə bir-birinizə ayrı qala bilmirsiniz. Yox, edir, məcburiyyətdən barışırıq. Çox düz deyir, biz dalaşırıq. Bizdə böyük dalaşmalar olmur doğrusu. Bizdə evdə dalaşma uşağa görə ola bilər, ya da işə görə. Amma belə şəxsən ikimizin arasında böyük dalaşma yoxdur. İndi onlar mən mənzəmək kişi kimi toxunur. Olanda belə, olanda belə, olanda belə. Mənzəmək kişi kimi toxunur. Orada səhmədəmsə, işləyək mən barışmağa addım atmalıyam. Nəsə eləməliyəm? Mənim boyum bura çatmır. Gəl sən bunu buradan götür. Qisas alırsınız. Oyla barışırıq. Və ya evin barışmağa yollar tapmalıdır. Yollar aktarmalıdır. Aha, buyur. Belə deyil də, qardaşın sualında əslində Elvina qadınlar adından cavab verdi. Mən ona görə haqq istədim ki, mən də cavab verim. Düz deyirsən, işə görə barışır, çünki bəhanəsi işdir, barışır. Amma əslində o demədi də, yəni içəridə duyğu var, yəni duyğu olmasa biz burada nə gəzirik, o söhbət var. Amma mən demək istəyirəm ki, həqiqətən, belə deyim də, 14 fevral şablonlaşmış bir rəqəmdir. Mənim üçün Elvinanı... Bugün statusumda da paylaşmışam, elə günü kimlə başlamışam, Elvina ilə başlamışam. 6 aprel onu tanıdığım gündür.
11 yanvar nişanlandığımız gündür. 23 fevral toyumuz olan gündür. 9 may özümüz dünyaya gəlib. Bax bu 4 gün bütün vazgeçilmez günlerdir. Hansı ki bütün bu 4 özel gün içində Elvina ve mənim evladım var. İlk baxışda birbirinizi sevmişsiniz. Biraz yuxulu olmuşuq gecə çəkmişik. Amma ilk baxış oldu, bəli. Gecə çəkmişik. Lala xanım bilir. Lala xanım çok güzel. Demek profesör kızın doktor gözleri yaşıldı. Gece yəqin çok bərk vurur gözler. Nuray xanım, siz sual verdiniz ki ilk baştan birbirinizə vurulmuşsunuz. Mən canlı şahidəm. O saydığı tarixler var Elvin bəy. Fevral neçəsi? 20 fevral. Əlamətlər günlərində həyatlar. İlk görüş. Aprel günündə mənim tədbirim günüydü. Yəni Elvin xanım zaten bizim qonaq idi. Ama Elvin sonradan geldi. Film... Yok, filmde çekilirdi. Yani İkisi de konferanstaydı. Mətbuat konferansında. Bütün aktör aktörüsü oturdu. Mən aha. Gec gelmiştim hemen aha. Gün ora. Başka bir serialın çekilişinden gec gelmiştim. Çok böyle bəzəli gelmişti. Yok yok yok. Setten çıkmıştım. Özü ağlamalı səhnə falan böyle iz gözüm. Makyajsız. Böyle sadə bir tane qara paltarda aha. Geldim. Yok qara paltar sadə değil ki. Qara paltar elegant göstereyim. Lala xan bu yemeği kıldım ya. Qara orada Elvin'i tapandan sonra böyle açıldı da. Oradaki bütün aktörlerimiz keşte oturduk. Biz ikimiz böyle ayak üstüne kaldık. Elvin'le. Salam sağ olmuz da yoktu. Lala xanım o dakika yer elədi ki, baş obrazlar bulardı. Hamı oturdu, bunlar ne ayak üstüne. O nüansı deyim. Tırnalı sual verdi. Elvin böyle sual verdi. Mən suala cevap verəndə qayıt dedi ki, sizə yox Elvina xanıma vermişəm. Mən orada qaraldım. Mən də belə tərsdən. Mən də bar tərsdən sualı... Mən belə baxdım ki, mən yerimə niyə danışırsan? Mənə verdim də sual. Mən də bilmirdim adı Elvindir. Dedi ki, bəli, adım Elvinadır və mən həqiqətən belə mənim həyatımda heç uzaqdan uzağa tanıdığım bir Elvin olmayıb. Heç vaxt olmayıb da. Yəni çoxlar olub, amma Elvin adında olmayıb. Yox, ora girməyib. Oralar Elvin. Amma o... Dava salmaq sizsiniz. Sizə Nurəndə xanım, deyim ki, mən Elvina ilə bir patokda oxumuşam. Yəni biz bir-birimizi tanıyırıq. Bəli. Güzel. Mən sizə Elvin ilə bir xüsusiyyət deyim. Deyim, mən makyajsız gəldim. Məli, universitetə də elə gəldi və çox qarqabaq qız idi. Belə hamının yanında belə otururdu. Hətta biz bir dəfə qayıtdıq, bu qızın üzü görəsən niyə gülmür? Deməli, Elvin gəlib çıxmayıbmış da onun həyatına ki, onun üzü gülsün. İnşallah ki, bizim burada subaylarımız var. Onlardan biri də Vüqar müəllimdir. Onun da həyatına biri gəlib çıxsaydı, üzü gülərdi nəhayət. Amin, amin. Aha. Neysə elə oldu, film çəkilişləri başladı. Lala xanım da bizlə idi elə o dövrlərdə. Film çəkilişində Elvinlə bizim sporlarımız başladı. Bütün aktyor aktrisa hamı mehriban idi, amma bizim aramızda söz-söhbət başlayırdı. Və mən sevmirdim ki, qarşındakı insan mənə tərs cavab versin. Çünki heç vaxt elə bir şey görməmişdim. Bir dəfə hətta pelikanlara çıxanda mən Elvinə salam verdim, Elvin mənim salamımı almadı. Və həmən gün Elvin mənə çox belə qeyri-adi gəldi. Onun salam verməməyi mənə qeyri-adi gəldi ki, mən... Çox qəribə deyə fikir verin. Mən egoluyam, mənim qabağımda məndən də fərqli bir egol. Nurəndə xanım, tərs psixologiyam. Fikir verin, psixologiya. Tərs psixologiya. Psixologumuz var, Nəbat xanım. Nədir görəsən? Onun... Tərs psixologiyadır. Çünki biz əslində normal olaraq münasibətləri hər zaman mehribançılıqla təsəvvür edirik. Ancaq bizim Azərbaycan qadınlarının çoxusu belə kişi obrazının sərt, acı deyil, fikrini, sözünü belə... Sərt sevmirəm. Siz əslində görməmişsiniz deyə, misal üçün heç bir zaman. Doğrudan, bütün aktör aktrisa ilə Elvin orada mehriban idi, mən də. Bizim sadəcə söz-söhbətimiz düşürdü. Söz-söhbətiniz düşürdü. Çox maraqlı bir məqam var. Xanımların, deyək ki, elə Azərbaycanda əksər xanımların, gənc xanımların, deyək ki, lap bir universitetdə təhsil alırlar, bir yerdədirlər, bir patokdadırlar, bir otaqdadırlar. Xoşuna gələn oğlanı görəndə hər zaman üzün gözün turşudur. Fikir vermisiniz? Bildirməmək üçün, bir üzə vermək üçün. Xoşuna gələn oğlanı, hətta dodağın altında deyirəm, heç xoşum gəldi bundan. Niyə bu belədir, Nabat xanım? Çünki bilirsiniz, biz əslində duyğularımızı gizlətməyə daha çox üstün tuturuq. Gizlətmək üçün də obraza giririk. Həmin obrazda bir növü sərt biçimdə də. Davam edirik, əziz tamaşaçılarımız. İsmail müəllim, mənə çox maraqlıdır ki, sizin üçün nədir sevgi, sevginin anlamı? Səhər tezən kimsə təbrik eləmişsiniz? Bilirsiniz. Bilmirik. Yox, haradan bilirik İsmail müəllim? Nurəndə xanım. Hə, İsmail müəllim. Sevgi də, məhəbbət də. Hə. Bilirsiniz, əfəri. Bir çox
hüquqa. Və salam. Hüquqşünas sevgili hüquqa bağlayacaq. Bilirsiniz, bu gün fevralın 14-dür, düzdürmə? Bu gün biz elan edirik ki, sevgililər günüdür. Mən bu 14-ü rəqəmlə və bir günlə razılaşmıram. Bu sevgi daimilik olsun. Olmalıdır ki, məhəbbət olmalıdır. Bilirsiniz, nə üçün? Bir iş ifadəmdə də bildirdim ki, hüquqa bağlıdır. Bütün bu sevgi, ümumi insan addımları hər şey hüquqla və sevgi ilə, məhəbbətlə tənzimlənir. Bəli. Mən bugün hə, filan kesə sevgim varsa, sabah 10 gündən sonra sevgim batmasın, itməsin. Sevgi ilk növbədə vətəndən gəlir. Mən həqiqi deyirəm. Vətənivi, dövlətivi, xalqıvı sevirsənsə, həyat yoldaşı da sevicisən, ailəvi də sevicisən. Ailə nə üçün deyirik, müqəddəsdir. Dövlət nədir? Müqəddəsdir. Ona görə bunlar hər ikisi də bir-birini təmzimləməlidir. Bu gənclərimizə ilk növbədə arzu edirəm ki, sevgiləri daimi olsun. Qısa müddətdə olmasın. Qoy uzun olsun və şərt deyil, mən bugün gül aldım və yaxud da nəsə hədiyyə aldım, verdim. Yox. Qəlbən. Qəlbən. Deyən, deyən çalışsınız ki, hə? Qəlbən. Qəlbən təməmnasız sevgi məhəbbət olmalıdır. Təməmnasız. Gül aldım, almadım. Bəli. O necə olur elə? O necə olur? Necə də ürəyini elə bir el çaldılar. Deyir ki, sən məni sevmirsən. Bəs mi sevgi? Niyə gül alıb sevginizi göstərmişsiniz? Mən axam, özür istəyirəm. Mən fikrimi deyəcəm. Bunlar bəzi insanlar çoxdur da. Niyə siz bu güllə sevginizi göstərmişsiniz ki, mən bu gülü almıram. Ama sən sevirəm, ha. Ama gül almıram. Onun da mahiyyəti var ki. Yoxdur, mən nə mahiyyət var ki? Mən sizə bir şey deyim. Mahiyyəti çoxdur. Çoxdur, İsmail bəy. Xeyr, xeyr. Mahiyyəti yoxdur. Əgər mənim imkanım yoxdursa, mən səni qəlbən sevirəmsə... Amma bir gün belə almaq olar, sadə bir dənə. Yoxdur, sən mənim imkanım. Nabat xanım, yanındayamsa, daima yanındayamsa, varlığını hissedirsin. Mən gəlirəm, sənə məhəbbətimi bildirirəmsə, sevgimi bildirirəmsə, o gül... Başka bir günlükdür. O ətir ama, bir aylıqdır. Ama İsmail bəy, ətir qutarandan sonra, gül qutarandan sonra... Ətir qutaracaq birini də alın da. Yox, hayır, İsmail bəy, hər gün olmasın da, hər bayram belə olmasın. Hər küçümsü bir bayram ala bilmədiyisi, bir neçə gündən sonra bunu tavaf etməyə çalışaq. Nurhan Hanım, çox özür istəyirəm, mən bir dəfkini bildirəyim. Gül deyil, əsas. Yox. Gül önəmlidir. Hər bir qadın incə məxluqdur. Məlum məsələdir ki, gülləri sevirik. Biri-birindən gülür. Gül olmasın, bəli, başqa şeydir. Bəli, bəzən, gül amma o xoş söz demək, həqiqi mənada ürəkdən demək, o güldən də artıqdır. Haradasa razıyam, haradasa razı deyiləm. Bir mahnımız gələcək, mahnımızdan sonra davam edəcəyik. Kimin ifası gəlsin? Əziz tamaşaçılarımız, sizin telefon zənglərinizi gözləyirəm. Siz bugün kimi təbrik etmişsiniz ürəkdən? Kimə səni sevirəm demisiniz, kimə sənsiz yaşaya bilmərəm demisiniz, sizə sən mənim həyatımsan demisiniz. Zəng edirsiniz bizə 562-21-23. Anonim saxlaya bilərik, sadəcə olaraq etiraflarınızı bizimlə bölüşə bilərsiniz. Mahnıya keçid alaq mı? Oh,
eybi yok, dönme geri, bir çare giderleyin, aktarma sen ne ola. Hayatı sarmadım, gecelerim ahu feman, uçurumdur buralar. Doktor, siz kimsə təbrik eləmişsiniz sər-sər? Valla, mən elə hər gün təbrik edirəm. Hər gün yox da. Zəhmət olmasa, Şamar, zəhmət olmasa mikrofonu gətir. Lalə xanım, çox sağ olun. Doktor, hər gün necə? Hər gün sizin evdə sevgililər günüdür. Mən, vallahi, səmimi deyirəm. Doğrudan deyirsiniz, səmimi. Mən doktor sifətinə bir dənə baxın, mən üzünə inanam. Baxın, onun üzü gülürsə, mən sevgililər günüdür. Doktor, hər gün, yani, hər gün xanımı təbrik edirsən. Hər gün nəsə, hər gün nəsə alırsınız? Yox, yəni yox. Ümumiyyətlə almaq işinə, almaq işinə mən baxmıram. Kim baxır? Yəni bizdə bizim ailədə belə də hansısa bayramda nəsə almışam, gətirmişəmsə vacib deyil ki, bayram olsun. Deyir bu nə münasibətləndir? Deyirəm bu sənin gələn 2-8 Mart bayramı. Planı öyrən. Bu birisi bax subaydır. Bloknot gətirin, yazsın, qeyd eləsin. Nəsə alıb gətirmişəmsə, hə bu hansıdır? Bu da sənin gələn 2-8 Mart. Bu birisi yenildi. Yəni günün orada önəmi yoxdur. Aha. Ola bilər ki bayram günü ümumiyyətlə mənim iş yadımdan da çıxsın ki bu gün bayramdır. Amma səhər yuxudan duranda həmin şey kimi mehribançılıqla səhər-səhər məni yuxudan durulur. Yəni onu da qeyd edeyim ki indi doktorun məllim, həyat yoldaşı özü də doktordur. Salamlayıram onu. Bu tərəfə çevirdi. Mən də icazə verin onu tibbi tərəfə çevirim. Aha. Yəni sevgi həqiqətən də bir tibbi cəhətdən, tibbi nöqteyi nəzərdən yanaşdıq ona insanın sağlamlığına da təsir göstərir. Əhval ruhiyyə istər-istəməz insanın hansısa bir nasazlığı varsa xəstəliyi daha da qabardır, daha da ağırlaşdırır və yaxud da ki, yüngülləşdirə bilər. Hətta xəstə yanımıza gələndə evdə hər gün sevgi görən insanın sağalması, sürü sağalması ilə sevgidən uzaq insanın sağalmasında qat-qat bir-birinə fərq var. Çox böyük fərq var. Bu çox önəmli deyən tamaşaçılarımız. Və sevgi hər gün olmalıdır. Sevginin günü ola bilməz. Sevgi güllə, sevgi nə bilim hansısa hədiyyə ilə ölçülə bilməz. Onlardan qat-qat üstün bir şeydir. Və hər gün səhər əgər sevilən bir-birinə qarşı sevgisi olan ailədirsə burada, bu mümkün deyil hansısa gün qeyd olunmasın, hansısa gün. Əgər hansısa kişi səhər evə gedəndə qadını onu təntənəli sürətdə yola salmırsa, o evdə hansısa sevgidən söhbət edə bilməz. Axşam evə gələndə qadın onu belə təbəssümlə sevərək qarşılamırsa, onsa orada hansısa bir sevgidən söhbət edə bilməz. İstəyir əlində hədiyyə oldu, istəyir olmadı. Yəni məsələ nədə var? Yəni mən 40 il evliyəm. Mən hər gün bunu görürəm, hər gün bu cür görmüşəm. Hər gün bunu yaşayırsınız. Yəni doktor siz 100 il yaşayasınız, heç aranızda ağrımayacaq, xəstələnməyəsiniz. Hər gün sevgi görürsünüz. Yəni bunu deyim ki, mən cavan olanda, təzə evlənəndə nəsə hədiyyələr almışıq? Yox. Amansız. Kimsə deyir. Vallahi yəni bizim vaxtımızda elə doktor, şeylər də yox. Gül bağlatdırıb aparmamısınız? Yəni televizordan indi ekrana mən bir söz deyəcəm. Biraz düz anlaşılmaya bilər. Necə? Amma yəni necədir? Siz deyin də siz biz sonra baxarıq ki, o düz anlaşılır, düz anlaşılmır. Onu sonra baxarıq. Əsas sonra deyin. Deyim də. Əsas deyin. Hə, vallahi sonra baxarıq. Mən yoldaşıma söz istəyirəm. Yəni indi özü də baxsa mənə dünya axşam amma yəni mən ümumiyyətlə kimsəyə gül alıb aparmamışam deyirəm. Oş. Yəni bir şey ki, bir gündən sonra solub atılır, dibin qalır. Əsas sevginin nümunəsi. Doktor, siz o gülü alıb aparmalısınız. Doktor, yaxşı. Gəlin belə eləyək. Gəlin biz belə eləyək. Doktor, bəlkə ay, valayla getdik, ay filan getdik.
Yani biz evlenende bir balayı da görmemişiz. Çünkü müharibə vaxtıydı, 93-cü idi. Yani yani doktor, bu günə qədər siz sevdiyiniz, ürəkdən bağlandığınız xanımınıza, həyat yoldaşınıza, sevgilinizə, sevdiyiniz xanıma ömrünə gül alıb aparmamısınız. Aparmamısınız? Doktor, etiraf elədi. Nuraynə xanım, niyə təcrübəmişsiniz ki? Dipçek. Bir defa dipçek. Onlar ki bu günler ona bir gəşək bir belə buket alıb aparasın. O buket bilirsiniz necədir? Bak bu buket... Ay, solacaq, o özü bilər də solacaq da sizin nəyinizə lazımdır? Solur, qoysun, siz alın aparır. Bu buketin əvəzində daha dəyərli bir şey ala bilərəm də. Siz gül alın da, xanımlar gül sevirlər. Valla mən ona verilən pulu havaya hesab edirəm. Alo, alo, telefon xəttində tamaşaçımız var. Görək kimdir? Alo. Alo. Ah, bu Mehriban Paşayevanın səsidir, bizim dəyərli ekspertimiz. Xoş gördük sizi, Mehriban xanım. Hər vaxtınız xeyir olsun. Hər birinizi ürəkdən salamlayıram. Belə bir gözəl gündə sizləri salamlamaqdan doğrudan çox sevincli gündür bugün. Hər kəs sevinir, xüsusən də Nuranə xanım. Sevgililər daha çox sevinir. Aha. Sizlərini təbrik edirlər. Aha. Bu mənim çox yanıqlı yerimdir. Bugün? Sevgili günü gələndə doğrudan içim belə bax, bilirsiniz ki mən çox səmimiyəm və səmimi də etiraf eləyəcəyəm. Bax, bu günü sabahdan çox gözlədim ki həyat yoldaşım mənə təbrik eləsin. Eləmədi? Eləməyib. Eləmədi? Orada bizim dəyərli professorumuz Kifayət xanımla heç razılaşa bilmirəm. Bəli. Bugünkü gün məhz sevgililər günüdür. Bu anaya, evlada olan sevgidir. Biz onsuz da valideynə, evlada, dosta, hər kəsə onsuz da sevgimiz var. O tam bambaşqa sevgidir. Aha. Amma bugünkü gün əgər biz sevgidən, eşqdən, məhəbbətdən bəhs eləyiriksə, məhz bu sevgidir. Sevgili insanlara həsr olunmalıdır. Məsələn, bugün hər kəs, Nuranə xanım, yəni mən də çox istəyərdim və sevənlər kimi... Mehriban xanım, Mehriban xanım, əzizim, mən sizin həyat yoldaşınızı yaxşı tanıyıram, sizin gözəl bir ailə olduğunuzun dəfələrlə şahidi olmuşuq. Bəs nə əcəb sizin də həyat yoldaşınız doktor Əli kimi heç sizi təbrik eləmir, hədiyə almır, nədir, deyir ki, ona verilən pul havaydır, o da elə deyir. Baxın, mən ailə dəyərlərinə çox diqqət eləyən insanam. Hər zaman, yəni, bəlkə də belə kişilər də var ki, onlar qarşı tərəfdən gözləyirlər. Onu da hər zaman eləmişəm, addımı atmışam. Amma bugünkü gündə... Cavab olmayıb, hə, Mehriban xanım? Məsələn, hər bir kəs sevginin də yaşı olmur. Yəni, hər bir yaşda o sevgi yəni, bütmür. Mehriban xanım, siz yəni, onu... Yəni, insan ona dəyər verməsini gözləyir. Bildim, onu bildim. Siz onu təbrik eləmişsiniz, yenə o da sizi... qarşılıqlı olaraq təbrik eləməyib, düzdür. Özünün hətta yəni, davamlı yəni, onu istəməsini gözləyir. Yəni, bunlar hamısı heç olmasa... Davamlı istəyir ki, elə siz onu təbrik eləyəsiniz. Yəni, hər zaman ilk addımı bilmirəm, mən atmışam, amma ki, deyim sizə ki... Bugün etmir, Nuray. Yəni, bizdə fərq yoxdur. Amma axşama çox var da, biraz gözlüyüm bəlkə eləyəcək. Mehriban xanım, doktor deyir ki, axşama çox var. Verilişə də baxırsa, vəssalam. Mən müəllimdən xahiş eləyirəm. Mehriban xanım bizim əzizimiz, onu bir təbrik eləmək lazımdır. Amma bu dəfə astım atmadım. Bilirəm, o mənə çox istəyir. Allah şükür, ailəmi də tanıyırlar. Sadəcə ürəyim doluydu, zəng vurdum. Vəssalam. Vəssalam. Xanımları deyirsiniz ki, çox sağ olun, Mehriban xanım. Ay, sevirik. Ay, belə sizin üçün yaşaya bilmirik. Nədir bu gün səhər tezdən bir balaca hədiyə? Hə? Nədir o? Reklamlardan sonra danışacaq bu haqda. Tamaşaçılarımız telefon xəttimizdə. Tamaşaçımız var. Görək kimdir? Görək ona bugün hədiyə verilibmi? Özü hədiyə alıbmı? Ona ümumiyyətlə səhər tezdən ürəyim, canım, gözüm. Sənsiz yaşaya bilmərəm, sənsiz bir günüm olmasın, səni sevirəm dünyalar qədər deyən olubmu? Alo! Alo, salam Nuraynə xanım. Salam. Sizin qonaqlarınızı salamlayıram. Təşəkkür. Bu gözəl gündə bütün xanımlarımıza dünyanın ən gözəl sevgisini arzu edirəm.
Teşekkür. Çok təəssüf ki, mən bugün sizin verişinizə qatıla bilmədim, amma ürəyim hər zaman sizlərin yanınızdadır. Təşəkkür, Sevda xanım. Bugün dünyada, belə deyərdim, ən gözəl gün, analıq hissini mənə yaşadan, mən öz oğluma təşəkkür edirəm. Bugün mənim oğlumun 20 yaşı olur. Bizim Sevda. Oğlunuzun da ad günüdür. O nə gözəl bəli. Gündə doğulub. Aha. Bəli, bəli. Ona uzun ömür can sağlığı arzulayıram. Biz də təbrik edirik, ürəkdən. Çok sağ olun. Ürəkdən, Sevda xanım, təbrikinizi almışsınız mı səhər-səhər, hədiyənizi, təbrikinizi? Təbii ki, ilk təbriki öz övladlarımdan aldım. Onların sevgisi. O övladlarınız o təbriki niyə 8 Mart'a saxlamırlar? 8 Mart'da təbrik edərlər də analarını. Niyə məhz bugün? Onlar hər zaman deyir ki, ana sevgisi tam fərqlidir. Sevgililər günü olmağına baxmayaraq. Ananın sevgisi, anaya olan diqqət, onlar özləri bilir ki, mən elə bir şeydə çox diqqətliyəm. Onlar da bunu nəzərə alıb, hər zaman bayramlarda öncədən məni təbrik edənlərdən olurlar. Ona görə mən çox xoşbəxtəm gözəl. Ki, mənim iki dənə oğlum var. Allah bütün balaları saxlasın, mənim övladlarım da onun içində. Təbrik edirik, ürəkdən çok təbrik edirik, amma bugün mən belə başa düşürəm ki, Sevda xanımgilin evində ad günüdür. Yəni, hə, Sevda xanımgilin evində sevgililər günü qeyd olunmur, ad günü qeyd olunur. Vəssalam. Fevralın 14-ü sevgililər günü, düzdürmü? Bugün Fəqan həyat yoldaşına bu gülü aldı, verdi. Lap 10 manatlıq olsun. Səhər Fəqanla ailəsində dava, spor, zad olur. Bu nə sevgi sayılır mı? Yoxsa yox. Bu bir. Ayın 14-dü. Yaxşı, bu 23 fevralda kişiləri niyə sayan yox? 23 fevral yox, 8 noyabrda, xahiş edirəm. 23 fevral başlayır. 8 noyabr. Yox, üzr istəyirəm. Bizdən qabaq Azərbaycanda 26 iyun. Bəli, ordu günü. Ordu günümüzü biz qeyd edirik. O gün sayılmalıdır, 26 iyun. Əsas götürmək o günü. Deməli, əziz tamaşaçılarımız, bugün proqramımızda bizim əzizimiz, hər zaman bütün bayramları bizimlə bərabər qeyd edən mənim əziz qardaşım Elxan Qaraxanoğlu qonağımızdır. Elxan bəy, xoş gəlmişsiniz. Kimi kızlar gelir uzaldan, turna qatarı kimi.
Teşekkür, hoş geldin. Hoş gördük. Hoş geldin, ay yüreği, böyle sevgili olan. Mübarek olsun. İnciyen Küsen kardeşiniz. Zaten hemşire istafette birinci mən olmalıyım. Kanal isə bütün əməkdaşlarınıza, rəhbərliyi başta olmağa, herkesə sevginin günü olmaz zaten. Olmur. Sevgimiz böyük olmalıdır, mən düşünürəm. Çünki sevgilər günü oyanınca insan tək sevgilisinin deyil, aha, onu sevən valideynlərini təbrik eləməlidir. Aha, bu da dostları siz təbrik deyir. Eləməlidir. Bu da siz deyəni deyir. Aha. Bəli, mən sevinirəm ki, sevilirəm. Sıxılıqla sevilirəm. Əzim, səhər tezdən kiməsə bir buket göndərmisən? Yox. Ama səhər oyandığınca kapıda 4 dənə hədiyə var idi. Onların kimdən? Siz kimi təbrik eləmişsiniz? Bilmək olar. Hamıdan soruşdur. Zəhmət olmasa aparıcı belə suallar verir. Hər kəsin bayramı mübarək olsun. Yenə deyirəm, sevmək üçün, ekibiz sevginizi göstərmək üçün bayramları gözləməyin. Mən zaten bir riskəlik pozitiv insanam ki, əgər əhval ruhiyyəm çox gözəldirsə, həmin gün kiməsə hədiyə alalım. Çünki hədiyə verəndə hədiyə aldığım qədər sevinirəm. Başa düşdüm. Axırıncı dəfə sevgililər günündən əvvəl kiməsə hədiyə alıb vermisən? Bugün verəcəm. Bugün mənim sabahım budur. Bugün verəcəm. Bugün erkən oyanmışam, mənim bura bax, bəs deyirsən ki, sevginin günü olmur, deyirsən bugün verəcəm hədiyyəni. Səhər-səhər mən su sifariş edirəm qapıya. Elə bildim olardı qapım deyil. Su gətirələmir əsən. Yox, suyu gətirib qoyublar. Mən açıram, görürəm orada 4 dənə hədiyyə var. Araşdırmaq üçün gecikirdim verir. Çünki mən oyanmağım. Gedə biz araşdıraq da, görə hədiyyələr. Biz araşdırıq, mən sizə deyəcəm mütləq ömrətlər. Çünki elə bildim ki, su gətirənlər su qoyublar qapıya. Sonra açdım, gördüm orada hədiyyələr var. İndi evə gələndə baxacaq, görürüm kimdir. Mən də qaytarmalıyım adamı. Hörmətli tamaşaçılarımız, bizə çox maraqlıdır. Elxan Qaraxanoğlunun bugün səhər saatlarında qapısına 4 ədəd hədiyyə qoyulub 14 fevral sevgililər günündə. Bizə maraqlıdır. O 4 nəfər kimdir Elxan Qaraxanoğlunu sevən? Mən o bədbəxtləri yazdım, gəl Nurhan xan. Gəlib görəndə birinci hədiyyə var, ikinci hədiyyə onun yanında qoyursun. Sevginin gücünə bax ki, görmüşlərə hədiyyə var, dördüncünü qoy. Biz sizlə əlaqə saxlamaq istəyirik. Görək, siz kimsiniz və Elxan Qaraxanoğlunun evinin yerini hardan bilirsiniz? Hədiyyəni aparıb, hədiyyənin qiyməti nə qədərdir, hədiyyənin içində nə var? Bir sözlə də parfüm sevirəm, amma parfüm almışam. Bəs salam, bəs salam, əziz qardaşım. Xoş gəlmisən, mənim əzizim. Hər zaman sevənlərinizin sayı çox olsun. Və burada bizim gənclərimiz bayaq ifa etdilər, Şahmar və Ülkər. Artıq bir neçə dəfədir bizim proqramımızın qonağı olurlar. Sizin sosial şəbəkədə baxış sayınız çox böyükdür. Demək ki, sizi sevənlərin də sayı çoxdur. Hə? Neçə milyonu keçib baxılar YouTube üzərindən? Səhv etmirəmsə 10 milyonu keçən baxışlarınız var, hə? Nurhan xanım, belə deyək, bizim mahnılar elə olub 30 milyon da olub, 25 milyon da olub, bəli. Amma çox təəssüf olsun ki, bu bizim yəni türk mahnısı olduğu üçün müəllif problemi olub, onca vurulub. Amma hal-hazırda var 6 milyon, nə bilim 12 milyon. Yəni belə Azərbaycanda yazdırdığınız, bəli, oxuduğunuz bəli, mahnı. Bəli, bəli. Yəni bizim öz bəstəmiz də var, yəni özümüz də mahnı bəstələyirik, söz yazırıq. Mahnını bəstələyən kimdir? Ülkər yoxsa siz? Valla belə deyək də, yəni işimiz də sözünü də yazırıq. Sözünü də yazırıq, musiqisini də, yəni birbirimizə köməkli eləyirik. Musiqini kim yazır, sözü kim yazır? Yox, İkimiz də. İkiniz də. Neçə ildir siz bir yerdəsiz? Artıq 7 ildir, bəlkə də 8 ilə keçər. Bəlkə də 8 ildir. Aha, subaysız evlisiz? Subayıq. Subaysız. Aha, 7 ildir də bir yerdə çalışırsınız, bəli, əməkdaşlıq edirsiniz. Yəqin ki, bir-birinizin xasiyyətini artıq öyrəşmisiniz, hə? Əlbəttə ki, bəli. Ola bilər gələcəkdə nəsə olsun? Bu, Allahın bir qismətidir, amma sənət dostuyuq biz. Hələ ki, sənət dostuyuq. Bəli, bəli, sənət dostuyuq. Yaxşı, bir söz demirəm. Olsun, sənət dostu olsun. Olsun. Amma hal-hazırda bizim efirimizə zəng eləyən tamaşaçılarımız var. Sizi o qədər bir-birinizə yaraşdırdılar. Qonaqlarınızı salamlayıram. Gələndə salamlaşa bilməmişdim heç kəsinə. Yəni, yaraşdırırlar, gözəl sözlər deyirlər. Əsas odur ki, əsas məşhurluq deyil məncə bizim üçün, Şahmar üçün də, mənim üçün də. Çünki 7 il ərzində biz pillə-pillə qalxmışıq, indiki zamana, vaxta gəlib çatmışıq. Və öz əməyimizlə, Şahmarda konservatoriyanın tələbəsidir, mən də. Şahmar Arif Babayevin tələbəsidir, mən Məsum Rəhmovun tələbəsiyəm. Mən bakalavr magistraturanda oxumuşuq biz kimisə, Şahmar Muğam müsabiqəsində olub. Yəni bizim bugünkü gündə addım-addım, pillə-pillə öz əziyyətimizlə gəlmişik və bizim üçün də adımız özümüz üçün çox önəmlidir. Bizim üçün şöhrəti hər şeylə qazanmaq olar, şöhrəti hər kəs qazana bilər. Amma adla, sanla, doğrudan da xalqın sevgisini qazanmaq çox çətindir. Təşəkkür edirəm. Xalqın sevgisini də qazanmaq çətindir.
Həyat yoldaşı da tapmaq çətindir. Səni anlayan, səni artıq deyir o daxili aləmini bilən, içini bilən adam var ki, evlənirlər, bir-birinə ilk baxışdan vurulurlar. Məsələn, Elvinlə Elvina kimi görürsüz, onlar bir-birini seviblər və sevən andan elə həmən də evlənmisiniz, düzdürmü? Artıq evlənəndən sonra başlayıblar bir-birinin halını, xasiyyətini öyrənə-öyrənə gəlirlər. Hələ öyrənə-öyrənə gedirik, düzdür. Biri də var ki, yəni mən bir söz demirəm, amma tövsiyə də eləmirəm. Yəni sözsüz ki, bu ailə qurmaq gənclərin öz işidir. Amma bir məntiq var ki, bir yerdə çalışan insanlar, səhv deyirəm, düz deyirəm. Artıq bir-birini tanıyır da, artıq onun əyərini, əskiyini bilir də, məncə belə qurulan ailələr daha möhkəm olur. Mənim ümumiyyətlə bir söz deyim ki, ailə quran insanlar birinci dost olmalıdırlar. Yəni bu çox önəmli bir şeydir. Elçiləri göndər qardaş. Ümumiyyətlə, hər kəs üçün mən tövsiyə bilirəm ki, dost olmaq, yəni o deməkdir ki, sən onun hər pis günündə onun yanında olmağı bacarırsan. Söhbət oğlan kişi dostluğundan getmir. Mənim rəfiqəm yoxdur. Çünki heç kəs mənə rəfiqəli eləyə bilmir. Yəni, amma Şahmar sizin dostunuzdur. Hə, Şahmar, yəni dostumdur, yəni mən hər sirrimi onunla bölüşə bilirəm. Yəni, bütün sirlərinizi bölə bilirsin Şahmarla. Bəli, bəli. O qardaş, sən elçilərin gecikdirir, sən göndərir. Böyüklərimiz danışır, axsaqqallarımız danışır, eləcə də gözəl cütlüyümüz, hər öz fikrini bildirdi. Mən də öz fikrimi bildirmək istəyirəm, bəlkə də mənə söz düşməz, amma yenə də öz fikrimi deyim. Buyurun. Bugünkü gündə yəni çox ata, ana, nə bilim, övlad sevgisi deyilən sevgilərdən danışırlar. Bugün heç birinin sevgisi deyil. Gözəl. Qalan günlər onlara sevginizi, ananı, atanı istəyən övlad hər gün onun keşiyində durar. Yəni, onu hər gün sevgisini bildirir. Amma 14 fevral elədi ki, düzdür, cütlü arasında sevginin günü olmur. Əgər bu güldən bu yolda keçəndə xoşu gəlirsə, onu yoldaşına ürəyi istəyib alıb aparırsa, onun üçün də həmin gün sevgililər günüdür. Səsiz. Amma 14 fevral elədi ki, hər kəs bilir, bizim cəmiyyətdə bir psixologiya varsa, hər kəs nə edirsə, mən də onu etməliyəm. Yəni, kimsə 14 fevral günü şəhərə çıxırsan, əl-ələşə görürsən, sən, nə bilim, belə gəzirlər şəhərdə, kimsə kiməsə gül alırsa, xanım özündən asılı olmaq özənir. Yəni, bu, pəssalam. Yəni, haqlıdır. Xanımlar da hər zaman diqqət görmək istəyirlər. Haqlıdır, yəni, xanımlar haqlıdır. Mən xanımıma gül alacam, bunu atacaq. Biz xanım da onu bilir. Məncə bizim Azərbaycan xanımları da çox ekonomdular və hər qəpiklərində qədrini bilir və kişilərin də dəyərini bilirlər. Yəni, hətta o dərəcədə, Ülkər əzim, hətta o dərəcədə ekonomdular ki, bayaq kişilər dedilər ki, gülü bugün alacaq, sabah solacaq. Xeyr, bizim xanımlar elə etmirlər. Bizim xanımlar gülü bir gün suya qoyurlar, sonra sudan çıxardırlar, ucdarını kəsirlər, içinə qənd atırlar. Hətta qurdurlar da, qurdanlar da olur. Sonra qurusunu Sözümün canı odur ki, yəni bizim xanımlar, məncə çox zəhmətkeş xanımlarımız var. Yəni doğrudan da əgər bir marketdə bir xanım 1 saat, 2 saat vaxt itirirsə, öz yoldaşına yemək hazırlamaqda və ekonom nə varsa onu axtarıb alırsa, o öz yoldaşının da qədrini biləcək. Və elə xanımlara Hə, eləsiz. Elə tərbiyə görmüşük. Hə. Aman Allah, hə. Nə dedi? Aha, nə dedi sözdür? Eləsiz demədə, demək elə olacaqsınız. Elə olacaqsınız. Zaten eləyəm də, yenə də anamı, atamı ol bazarlığı eləyirəm də. Mən səmmətə inanmıram, biz nəyə görə? Bir xanım ki, gedib 3-4 saat oturur salonda, 4-5 manat verir makyajına və bir gün üçün sonra gəlib onu silib atırsa. Mən bu gün bura gələndə özüm makyajım, özüm saçımı yığıb gəlmişəm. Yəni, mən onun şeylərə də xərcləyəm. Yaxşı, xanım, yəni hər xanım başqa cürdür. Niyə böyük həqiqətlər, niyə xanım salona getməsin, niyə xanım salona gedir? Qiymət versin, etiraz bildirilmir. Ancaq xanım iminə 14-ü ayağını qaza basıb, 5-ci yox, 8-ci sporcu. Başı çəkib ona görə, yəqin səhər-səhər başı çəkib ona görə. Gündən kifayətdən bilər. İsmail müəllim, səhər tezdən heç nə alıb verməmsin. Rəsxod var, pensiya. Mən burada bəylərin tərəfini tuturam. Doğru. Ciddi, bəylərin tərəfini tuturam. Nüqamə xan, bir dənə son belə ki. Bilirsiniz, çox üzr istəyirəm. Çünki mənim ətrafımda elə insanlar var ki, xanımına xəyanət eləyir, sevgililər günü bir dənə gül alıb gətirir. Neynirəm o gülü? Biz onlardan danışmırıq ki, biz... Yox, ümumiyyum. Biz bu gün bir-birimizə heç nə almamışıq. Bir-birimizə heç nə almamışıq. Almamışıq, almamışıq niyyətimiz yox. Niyə? Misal üçün,
Bugün siz birbirinizə, yəni hamı tanıdığı Elvin, Elvira, Bravica bir-birlərini sevən məşhur cütlüklər bugün sevgililər günü birbirinizə heç nə almamısınız. Niyə almamısınız ki? Mən belə deyim də, misal üçün, belə biz deyim, bir müddət duyğusal bir-birimizi sevmişik. İndi biraz işə atmışıq məntiqin üzərinə. Misal üçün, mən Elviniyə bir günləri, istəsən 5000 manatlıqda bir şey ala bilərəm. Kreditlə. İstəsən 10 manatlıqda şey ala bilərəm. Mən o şərtləri... 10 manatlıq ilə kreditə girmə. Misal üçün, olsun bir, mən o şərtləri sunuram Elvinanın qarşısına. Deyirəm, eləyək mi bunu? O deyir, dəyməz. Yox, başa düşə bilmirəm. Siz hədiyyəni alanda soruşursunuz ki, sənə bu hədiyyəni alın. Biz hədiyyəni biz sizinlə də görürük, istirahət. Dünən 13 fevralı idi. Dünən biz geç saatlara qədər bir yerdə olmuşuq, həkim dostlarımızla, hamımız ailə oturmuşuq, demişik, gülmüşük və orada olan stolda heç kimi hədiyə almayıb. O bizim 14 fevralımız idi. Mən xanım olaraq gülü də sevmirəm. Lale xanım, təbliğata baxın. Deməli, təbliğ edirlər ki, bugün heç kəs bir-birinə heç nə almasın. Ümumiyyətlə, Vüqarın ürəyindəndir. Vüqar ürəyindəndir, heç nə almaq lazım deyil. Şəxsən mən onun tərəfini tanışa bilmirəm. Mən səhərdən də söz verdim. Vüqar subaydır, biləsiz. Yəni subaydır. İndi onun mövqeyini bilək. Mən biraz danışanda deyirlər mənə bəzən mühafizəkar yolunu danışırsan. Mən ümumiyyətlə həqiqətən deyim, sevgi mənim üçün pak, ülvi, təmiz hiss olur və qarşılıqsız, təmənnasız olur. Bəli. Bundan əlavə bu günləri insan bir-birinə xoşlanırsa bu sevgi demək deyil. Bəzi subay gənclər və bəylər xüsusilə bir-birinə xoşlanıntı gəlirsə və dərhal ailə qurmağa yönəlmiş gedir. Amma bunun tərəfdarı deyiləm. Çünki mənim üçün ailə çətin gündə, xoş gündə bir yerdə olmaqdır. Əgər mən 14 fevralı, birincisi mən 14 fevralı sevgi günü qəbul etmirəm. 30 iyun İlham və Fərzənin evlənmə il dönümü kimi qəbul edirəm. Biz o günü də çox gözəl şəkildə Azərbaycanımızda İlham Fərizə günü olaraq çox gözəl şəkildə qeyd edirik bütün gənclərimizlə. Hər birimiz Şəhidlər Xiyabanına gedirik, onların məzarını ziyarət edirik və onların ruhu üçün bunu gözəl qeyd edirik. Onların məhz toy günüdür, nişan gününü, toy gününü. Amma bugünkü gün sevənlər və sevgililər günü beynəlxalq aləmdə bütün dünya bunu qeyd edir. Biz də Azərbaycan olaraq niyə kənarda qalmalıyıq? Harada nə yaxşı varsa, baxın, bizim proqramımızın adı Yaxşı Deyək, Yaxşı Eşidək. Yaxşını eşitmişik. Bugün sevgililər günüdür. Niyə biz bugün hədiyə alıb verməyək? Emosional ehtiyac deyir. Bəzi psixologlar efirədə səsləndirirlər. Mən bu emosional ehtiyacı tamamilə rədd edirəm və qəbul etmirəm. Əgər emosional ehtiyaca görə xanım məni sevəcəksə, sevməz. Vüqar, bugün kimisə təbrik eləmsən? Bugün mən öz ailə üzvlərini təbrik eləmişəm. Qardaşım, öz ailə üzvlərini sevgililər günü niyə təbrik eləmişəm? Yox, üzr istəyirəm. Bir söz deyim, indi mən açıqlamaq... Mənə vaxtı deyin, zəhmət olmasa sponsorlarınıza təşəkkür edəcəyik. Beynəlxalq dərəcədə tanınır. Ancaq Avropada və yaxud da Rusiyanın özündə də sevgililər birisi belə tutur, gedir. Bizdə nəcə? Gedə filan... Bundan da razılaşır. Heç o xanım məni sevmir. Budur da. Müqəllə xanım, günlə kifayətlənən xanım var. Üzr istəyirəm, günlə kifayətlənən xanım var. Bəli, orta yaşlı, yaşlı. Günlə kifayətlənən, yox, niyə ki, gülün yanında nəsə olsa pis olar. Niyə? Bəlkə imkanı yoxdur almağa bəyim. Çünki nəsə olsa... Bəlkə imkanı yoxdur. Necə yəni imkanın yoxdur? Yəni sən yaşamırsan, işləmirsən, maaş almırsan, qazancın yoxdur. Yəni sən bu günə... Başa düşmürəm. Əzizim, siz deyək ki, dağlarda, dərələrdə, meşələrdə tənha yaşamırsınız ki, siz cəmiyyətdə yaşayırsınız. Maaş alırsan, 12 ay alırsan, qazancın var, maaşın var, düzdür. Bu gündə birdən göydən düşmür ki, sən yanvar ayının birindən bilirsən ki, qarşıda ay yarımdan sonra bir gün var. Sən bir miqdar pulunu, paranı kənara qoyub, ona bir çiçək, çiçəyin yanında da bir şey. Aysa, Müqəllə xanım, ondan da kifayətdənmi qalxır? Xanım ona razılaşır mı? Niyə razılaşmır? Valla razılaşır. Razılaşır, razılaşır. Sevginin günü olmur deyənlər bir araya toplaşacaq. Nə deyəcəklər, necə deyəcəklər onu bilmirik. Amma bizim tamaşaçılara sevgililər günü bir tək sözümüz var. Yaxşı deyək, yaxşı eşidək. Göz nurum, həyatım sənindir, sevgilim mənim göz nurum.
Canım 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 merhemim dermanım. Yarım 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 hayatım ten yarım. Esrarım sen bana sahip ol kalbime. Devam edirik əziz tamaşaçılarımız. Bu arada sizin diqqətinizə uşaq inkişaf mərkəzini çatdırmaq istəyirəm. Dəyərli valideynlər, əgər sizin övladlarınızda autizmdən əziyyət çəkən övladınız varsa, Down sindromlu balalar varsa, əgər deyək ki, əqli gerilikdən əziyyət çəkən övladlarınız varsa, mən sizə sevindirici bir xəbər vermək istəyirəm. Bəli, mənim əzizlərim, İsrail dövlətindən Azərbaycanımıza dünyaca məşhur olan həkimlər gəliblər. Bəli, bu vaxta qədər bu həkimlərin ünvanına Bakıdan və dünyanın bir çox ölkələrindən insanlar axışıb məhz İsrailə gedirdi. Və bizim üçün bu bir hədiyyədir ki, onlar bugün Bakıdadırlar. Onların Bakıda olmağı o deməkdir ki, biz əziyyət çəkib, əlavə məsrəflər edib İsrailə getməyəcəyik. Yetər ki, siz dediyim xəstəliklərlə, dediyim sindromlarla bağlı olan övladlarınızı bir dəfə bu həkimlərin, reabilitoloqların yanına müayinəyə aparasınız. Telefon nömrələrinizi də ekranlardan gördünüz. Bu arada mənim əzizlərim, bizim çox hörmətli Əli doktor bugün elə studiyamızdadır. Əgər ağrılardan əziyyət çəkirsinizsə, xüsusi olaraq bel ağrıları, kürək ağrıları, əzələ ağrıları, sümük ağrıları, bir sözlə, hər kəs ağrı kəsicidən istifadə edir. Amma bir dəfə düşünmürük ki, biz peşəkar həkimin yanına gedib ağrılarımızın səbəbini bilək. Səbəbini biləndən sonra axı bizə yaxında kömək etməyi bacaran bizim peşəkar həkimlərimiz var. Bax, o həkimlərdən biri Əli Əlizadədir. Bəli, öz sahəsinin peşəkarlarındandır. Yetər ki, siz bir dəfə Əli doktorun yanına müayinəyə gedəsiniz, mənim əzizlərim. Əli doktor, sizə dərin təşəkkürümü bildirirəm, doktor. Neçə-neçə insanlara siz şəfa vermisiniz və o illərlə yaşadıkları ağrıdan nəhayət ki, qurtulublar. Əli doktor bir ürəkdən alqışlayın. Və mənim əzizlərim, Gülər Daxçı haqqında danışmaq istəyirəm sizə. Gülər xanımın isə, belə deyim, o gözəl mərkəzinə yalnız xanımları dəvət etmək istəyirəm. Çünki xanımlarımız daha gözəl görünmək istəyirlər. Baxın, gözəl görünmək üçün Gülər Daxçının mərkəzində çox gözəl, müasir standartlara cavab verən aparatlar var. Bu aparatlar vasitəsilə, dəyərli xanımlarımız, siz ürəyiniz istəyən gözəlliyinizə sahib ola bilərsiniz. Hətta Gülər xanım bizimlə müsahibəsində söylədi ki, 3-5 santı, təsəvvür edin, 3-5 santı arıqlaya bilirsiniz birinci, ikinci, üçüncü prosedurdan sonra. Bunu qaçırtmaq olmaz mənim əzizlərim. Gülər xanımı buradan salamlayıram və xanımlarımızı da dəvət edirəm. Belə, davam edəcəyik və sizdən bir mahnı istəyirik. Bu gözəl cütlüyümüzdən bir mahnı bütün sevənlərimizə gəlsin. Karşıma, bu melek sima, sözüne inandım, kül bu başıma. Bunlar boş söhbetti, var idi bunu nehti. Söhbetleri fırlattı, benim başımı aldattı. Aldattı. Osmanlı
başıma. Yani bugünün mahnısıydı. Bugünün mesajıydı. Ona göre diyorum. Biz her şeyi üze deyirik. Her şeyi üze. Her şeyi üze. Çok mehribansınız. Adam sizin mehribanlığınıza bakır. Bakılığı tutur. Vallahi öyle deyirler. Allah güzel. Her zaman bak böyle mehriban olun. Bugün bizim konaklarımızın arasında, gençlerimizin arasında Akşın Bey var. Hoş geldiniz programımıza. Subaysız evli. Evli. Evlisiniz. Ay maşallah. Evlat da var. Böyle var. 7 aylık. 7 aylıklı. Kız da oğlan. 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 Adı nedir? Hazar. Azay. Hazar, Hazar. Hazar. Azerbaycanca Hazar, Türkçe Hazar. İndi biz ona elə Xəzər dənizi kimi gələn... Xəzər deyək də. Bəli. Xəzər kimi coşsun, dalgalansın. Biz çoxuq Türkiyə də oluruq. Azərbaycanca Xəzər olur, Türkiyə gələndə Hazar olur. Yəni belə gömrüyü keçəndə olur uşaq. Maraqlıdır. Bəli. Əla, gözəl. Bəli. Maraqlıdır ki, sənətdə necə yazılır? Xəzər yazılır yoxsa Hazar yazılır? Yox, Hazar yazılır. Onda Hazar. Sənətdə? Biz o balaca balamızı öpürük bağrımıza basırıq. Çox sağ olun. Allah saxlasın. Balaca balamızın anasını sənətinizə sevindirmisiniz? Yox, belə belə bir şey deyim. Mən ümumiyyətlə sevgililər günü, sevən üçün zaten sevgililər günü hər gündür. Yəni sevginin günü olmur, belə bir şey deyim. Yəni sevgi sadəcə bir məcburiyyətdir, yəni bu sevgililər günü Azərbaycanda bir məcburiyyətdir. Əgər sən gündə, yəni ayda bir dəfə, iki dəfə öz yoldaşına, öz sevdiyim nişanlının olsun, sevgilinin olsun, ona gül alıb vermirsənsə də, ildə bir dəfə sevgililər gününə verirsənsə də, bu sevgi deyil artıq. Bu Akşin, bir məcburiyyətdir. Akşin, əzizim, özü də evlisiz, düzdür. Bəli. Hansı kişi ilin 365 günü hər gün yoldaşına gül alır? Hər gün olmasa həftədə bir dəfə ola bilər. İndi bu gün 365 günü bir günüdür də, siz niyə belə dayanmışsınız ki, yox, biz niyə 14 fevralda gül almalıyıq? Yox, belə bir şey deyim sizə, yenə deyirəm. O sadəcə bir məcburiyyətdir, o ildə bir dəfə olan sevgililər günü. Bəs 8 Normalde Mart'da necə? 8 Mart əlbəttə, bütün qadınlar bayramıdır. Onu qeyd etmək düzgündür. Yani. Amma bugün təbrik edəməsiniz. Yox, xeyr, xeyr. Sevilirsiniz mi siz? Mən bildiyim qədərincə sosial şəbəkədə çox sevilən bir, populyar insansınız. Bəli, sevilirik. O çox vaxt trendə düşən, o istedadı ilə sevilən. Çox sağ olun. Sevilirsiniz. Əlbəttə sevilir. Yəni 1 milyon 200 min takipçimiz var. Sizin demək bir videonuz var ki, ona 46 yoxsa 46 milyon. 46 milyon baxışı var. Bəli. O Azərbaycanda ən çox baxış alan bir videodur. Bu videodur? Bəli. Aha, bu videodur. Deməli bu videoda özü də sizin belə deyim də o video o videonuzda siz Hindistan aktyorları daha çox xatırladırsınız. Bəli, mən həm xarici görünüşcə oxşayırsınız. Bənzəriniz var. Həm də siz Hindistan aktyorlarını çox gözəl belə deyim də parodiya mı deyim, yoxsa yəni... Ya parodiya deyil, mən Hint rəqsindən məşğul olmuşam, dərs demişəm hətta Sumqayıtda. Nə gözəl. Uşaqlıqdan həvəsim olub, yəni Hint mahnıları, Hint kinolardır. Ümumiyyətlə, aktyoruğa çox həvəsim olub. Yəni elə-elə başlamışam, yəni, belə deyim. Neçənci ildən, Akşin? 2013-dən bura video çəkirəm, yəni videolar çəkirəm. 2013-dən? Bəli. 2013-cü ildən bugünə qədər. Onda belə deyim də, bugün sosial şəbəkədə çox populyar olan tiktokerlər var ki, həm də yaxşı da qazanç da əldə edirlər, populyardırlar da. Onlardan xeylə əvvəl başlamışsınız. Mən 2017-də başlamışam. Aha, TikTok-da. 2000... Onda musical idi, TikTok deyildi. 2018-dən sonra TikTok elədilər adını. Ondan sonra başladıq. Yəni, indiki tiktokerlər, belə deyim, onlar tiktokerlər deyil, onlar dırnaq arası tiktokerlərdir. Niyə?
hər kəs adını video blogger qoyub. Hər kəs video blogger olub. Taksi otursan video bloggerdir, TikTokerdir. Mağaza girirsən TikTokerdir. Heç kəs öz işi ilə məşğul deyil. Çox özür istəyirəm. Bax bu videoda siz deyəsən Dağıstanda yoxsa Qazaxıstanda? Dağıstanda birinci yer tutmuşam. Dağıstanda birinci yer tutduğunuz bu videodur, düzdür. Bəli. Nə idi bu yarışın adı, nə idi siz orada birinci yer tutmuşsunuz? Burada həm moda yarışı idi, göstəriş, paltarlar göstərişi, həm rəqslər. Həm də sizin rəqsiniz var. Həm videolar, vardı. Bəli. Məndə də orada elə bil məni seçdilər, mən də birinci yer tutdum orada. Azərbaycandan gəlmişdim. Demək, özəl bir... rəqs edirsiniz, deyək ki, parodiya etmək bacarığınız var. Parodiya həm demez... rəqs, həm aktyor. Parodiya deməzdim. Mən ilham aldığım, yəni ideal bir insan, yəni Şahrux Xandır, Hindistan aktyorudur. Yəni onun aktyorluğuna çox heyranam. Dəyərli qonaqlarımız, Akşen, dediniz ki, bayaq, mən indiki məşhur olan və insanlar tərəfindən etiraf edək ki, sevilirlər, baxılırlar. Yəni bir çoxlarına siz TikToker demirsiniz, dırnaq arası deyirsiniz. Dırnaq arası TikToker deyirəm onlara. Niyə? Səbəbi nədir? Dediyim kimi, hər kəs, heç kəs, yəni belə, öz işi ilə məşğul deyil. Hər kəs öz işini atıb, girib canlılara, hər kəs adına video blogger qoyub, amma ortalıqda bir videolar yoxdur. Hər kəs ekran qaydı paylaşır kimin nə hədiyə atıldığını. Elə video blogger olursa da deyək ki, sən video bloggerdir. Yəni, mən onları video blogger kimi saymıram. Məsələn, kimin daha çox populyardır, bəyənilir, amma siz yəni onu düzgün sosial şəbəkədə belə düzgün istiqamətdə işini aparmadığını deyərsiz. Mən kiməsə xətrinə dəymək istəmirəm. Yəni onsuz da bu sözüm çoxsuna aiddir. Yəni 100%lıq bir söz danışıramsa da 80% zaten bilir ki, o mən kimə deyirəm. Məsələn, burada Elvin bəy də siz özünüz də bu videolarla çox aktivsiz. Qardaşının fikrinə razıyam, hamı olub. Yəni o video blogger, amma mən kökdən demək istəyirəm. Ümumiyyət Azərbaycanda video bloggerlik fikri yanlış yönə gedir və TikToker bir professiya deyil. Sosial şəbəkə, məsələn, Instagram-a yer var, yoxdur, misal üçün. Və yaxud da Twitter yer var, yoxdur. TikToker var. O başqa bəli, ora gələcək, bəli. Azərbaycanda anlamırlar bloqeri. Mən onu deyirəm. Anlayış səhvdir. Özündə, Rusiyada, bəli. Bir adi bir marketə girirsən, nəsə şeyləndirsən, deyirsən, mən bloqeram, dərhal səndən ehtiyat edirəm. Onların ayrı çünki öz işləri var. Çünki bizim bloggerlər düzgün blogger deyil. Bəzi mədəniyyətsiz şeyləri təbliğ edirlər ona görə. Və mən, biz sosial şəbəkədə aktyor, aktrisa kimi sənətlə videolarımızı paylaşırıq. Amma bizə heç kəs TikToker, blogger deyə bilməz. Bu adı mən heç qəbul belə eləmirəm. Özümə təhqir kimi hesab eləyərəm. Yəni, çünki, üzr istəyirəm, biz də sizin videolarınızı görürük, bəyənirik. Amma bəzi indi canlılarda otururlar, çox düz deyir, onu kəsib bir insana, xəstə bir insana versələr yaxşıdır. Kiməsə şiir, maşın, ev hədiyə verilir, o da çıxır bizim körpə uşaqlarımıza tərbiyəsiz təbliğ şeyləri öyrənir. Mən onları sevmirəm, beğənmirəm, izləmirəm və çevirirəm. Və uşağıma da qadağa qoymuşam ki, o kimi insanlara baxmasın. Siz çevirirsiniz, çevirməyənlər var. Çevirməyənlər çoxdur. Mən yandıram, odur. Misal üçün. Belə dədə-babadan görmüşük ki, nə qədər ər-arvad da olsa, bizim aramızda bir pərdə olmalı. Mütləq, qadın kişi. TikTok mənim arvadımla aramdakı pərdəni götürür. Bu bir. Uşağımla aramdakı pərdəni götürür. İki, anamla aramdakı pərdəni götürür. Bacımla və artıq heç kim burada ən belə deyim də, üzr istəyirəm, yəni sosialdan ən az başı çıxan adam belə deyənməz ki, hər gün eyni bir yönünə oyanırıq, yəni hamımız görürük də. Məsəl üçün, tutalım, mən sizə üzr istəyirəm. Ümumi tibbi cəhətdən bir qadın xəstəliyini danışanda biz bir-birimizdən dəfələrlə üzr istəyirik. Bəli. Bəlkə düz deyim mi? Böyüklərdən üzr istəyirəm, bağışlayım bu sözü deyəcəm. Amma indi bir misalı belə çəkirlər. Filan kəsin qızında bir sən kimin xəstəliyi var? Deyək kimin? TikTokerdə filan kəs var, onun xəstəliyi onda da var. Bildiniz nədir? Bəşim. Bu dərəcədə götürülüb yəni məsələ. Açıq danışırlar. Yəni açıq saçırlar. Çox istəyərdim ki, Azərbaycanda TikTok bağlansın. Mən arada çünki çevirirəm xarici ölkənin TikTokuna baxıram, çox bəyənirəm. Bizə çevirirəm, xanımlarımız söyüşlə danışır. Bəylərimiz bir dənə şiir gəlsin deyə da... Yəni sizin sözünüzdə bir həqiqət var ki, biz o TikTokda bugün gördüyümüz o mənəviyyatını ayaqlar altına atan insanlardan deyil. Sanki onlar bizdən deyilər. Yəni, buyurun, buyurun. Axşam, buyurun siz də ardıca.
Burada bir məsələ var da, Elvin bəy, Elvina xanım, siz onu dəstəkləmirsiniz, mən razıyam, amma sizin özünüz də TikTok fəaliyyətində məşğul olmuşsunuz. Bəli. Məsələ budur. Amma indi burada bir məsələ var ki, mən çox arzulayırdım ki, adiyyatı dövlət qurumunda xahiş edirdim ki, bu digər ölkələrdə var, mən nümunə çəkə bilərəm. TikTok tənzimləri. Fikrinizi reklamlardan sonra davam edərsiniz, Vüqar bəy. Təşəkkür. Bugün bax bu sevgililər günündə əslində Şahmarla Ülkərin bu mahnısı kimin ürəyində nakam sevgisi varsa bax o sarı simə toxundu. Yandırdı, yaxdı. Gül vermək istəyirsən, verə bilmirsən. Mesaj yazmaq istəyirsən, yaza bilmirsən. Adını çəkmək istəyirsən, onu da gizlində ürəyində çəkirsən. Heç kəsin yanında deyə bilmirsən. Çox üzr istəyirəm. Müəllim dedi ki, siz özünüz də orada Yuga videolar çəkirsiniz. Aha. Bəli, çəkirik, düzdür. Mən TikTok'un pis olduğunu demirəm. Orada oturan, canlıda olan insanlar, bəzi insanların pis olduğunu deyirəm. Bax, məsələn, biz çəkirik. Aktyor, aktrisa kimi çəkirik, sevilir. Siz çəkirsiniz. Nəyisə pis şeyi təbliğ eləmirsiniz? Yox.
filmdən çəkir. Elvira xanım, məsələ, məsələ burasındadır ki, pis çəkilən, içərisində təhqir olan, içərisində təhqiramiz ifadələr işlədilən bütün videolar bəyənilir. Bu bugünün reallığıdır, reallığıdır. Amma biz markalarda onların arxasında sponsor kimi dururuq. Biz, bəs onda biz nə üçünük? Biz demək ki, təbliğatımızı daha da gücləndirməliyik ki, çünki cəmiyyətimiz, övladlarımız bu yöndə tərbiyə almasınlar. Cəmiyyətdə yetişən övladlarımız sevgi ilə, bir-birinə məhəbbətlə, hörmətlə yetişsinlər. Akşin, sizdə bayaq yarımçıq qalmışdıq. Sizin ifalarınız da var, düzdür? Bəli, ifalarım mahnı var. Bəli, varım. Deməli, həm rəqs eləyirsiniz, həm aktyorluğunuz var, həm də mahnı oxuyursunuz. Həm piyano bilirəm, bitirmişəm, yəni demək olar ki, 3 il getdim, amma axıra qədər getmədim. Gitarda da ifa edə bilirəm. Nə gözəl, filmə çəkilmisiniz? Təkliflər gəlib, ancaq Türkiyədən gəlib, xarici ölkələrdən gəlib. Azərbaycandan gəlib, amma o deyil. Dəyərləndirməmisiniz, istəməmisiniz. Bəli. Mən istəmişəm, əlbəttə istəmişəm, amma ki, bəzi nüanslar var ki, onları burada danışmaq istəməzdim. Aha, başa düşdüm. Səsinizi dinləyək. Səsimizi... Mahnı. Hə? Necə istəyirsiniz, bilmirəm indi. Mən də tam müğənni deyiləm, bayaq qardaş dediyi kimi. Bu mənim üçün bir hobbidir. Yəni, müğənni olmaq da fikrim yoxdur. Yəni, sadəcə öz hobbim üçün... Amma hansı bir filmə çəkilsəniz, orada oxuya da bilərsiniz də. Ola bilər. Baxın, hörmətli rejissorlar, film çəkən rejissorlar, baxın, necə istedadlı bir gəncimizi sizə tanıdırıq. Əslində, o tanınmış bir gəncdir Azərbaycanda, amma çox gözəl filmlərinizin hətta baş rolunun ifaçısı ola bilər. Adam rəqs edə bilir, adam piyanoda ifa edə bilir, gitarada ifa edə bilir, adamın səsi var, adam hansısa aktörü parodiya edirsə, demək ki, sizin ona tapşıracağınız obrazı da çox gözəl şəkildə canlandıra biləcək. Bütün hər kəs, yəni cütlüyümüz də bilər ki, yəni bu Allah vergisidir. Həm aktrisalıq verilir, mən müğənniyəm, amma oxuduğumuz ifanı mən quru-quru orada oxusam, bəlkə də o insanlar tərəfindən sevilə bilməz. Yəni konservatoriyanın özündə də aktyorluq dərsi də keçirilir, vokal dərsləri də keçirilir. Amma siz ifa edəndə o aktyorluğu edirsinizmi? Bəs kliplərdə necə çəkilirik? Əlbəttə ki, edirik. Klip başqa, məsələn, bugün burada ifa etdiyiniz mahnılarda. Bəli, bəli, bəli. İndi mahnıda mahnıya fərq var da. Onun obrazını ən azından girməyə çalışıram ki, biri var mahnının hər sözünə görə... Öyrənirsinizmi hər bir mahnını tamaşaçıya təqdim etməzdən öncə mahnını? O, hər bir kəsə Allah tərəfindən verilmiş vergidir. Məncə belə deyil. Bugünkü gündə, yox, mən sizə bir söz deyim. Bəs onda rejissorlar nə üçündür, xoreograflar nə üçündür, rəqs müəllimləri nə üçündür? Onlar başqa sahədir. Biri var sahə ki, məsələn, bir işin peşəkarı olasan, bu başqa bir şeydir. Bəs peşəkar olmaq üçün də mahnını performans deyirik də, göstəriş. Yox, o göstərişi təqdim etmək üçün onlar da içinə qatılanda olur başqa bir aləm. Yox, sizə bir söz deyim. Baxın, mən xanəndəyəm, mən muğam dərsləri keçmişəm. Mənim öhdəliyimdə nədir? 24 muğamın dəstgah öyrənmişəm, elə deyilmi? Bunun mən dərsini almışam. Mənə aktyorluq dərsini mənə lazım olan qədərini keçiblər. Yox, anladım. Kliplərinizdə necə gözəl aktyorluğu edirsinizsə, televiziyada deyək ki, hansısa bir... O hissiyyatdır. O oxunuşda da var. Zaten onu hissiyyəm, amma oxuya bilmərəm. Onu tamaşaçıya verəndə daha gözəl alınır da. Baxın, Xurama xanım dünəsinin verilişdəydi, elə deyilmi? Muradovana, salam verək bu arada Xurama xanıma. Xurama xanım bizə dedi ki, yeni bir mahnımız çıxacaq. Bəli. Orada dedi ki, mən aktyor, aktrisa gətirimmi, məsələn, Mirələn bəydə olduğu kimi. Dedi ki, necə məsləhətdə elə deyin. Dedi ki, amma mən istəyərəm ki, siz özünüz orada onu canlandırasınız. Niyə? Çünki bizim bir yerdə olan, cütlü şəklində olan kliplərimiz insanlar tərəfindən çox sevilir və rəğbətlə qarşılanır. Yəni, bu bizim üçün sevindirici haldır. Sizə mahnılarınızın altından sual... Üzr istəyirəm, bir şey deyim, xanım tamamilə düz deyir. Əslində, daxildən gələn bir şey olmalısa, xanımın əksi saxladığı bir şey var ki, bu sənətin incə sənətə bəzi texnikalar var, onlar mütləq öyrənməlidir. Mütləq öyrənməlidir. Öyrənmək. Onu sənə kimsə öyrətməlidir. Texnikalar var, bədən dili var. Bəli, bəli. Adicə, mahnının içərisində nifrətlə deyə bilərsən, səni sevirəm, yəni sevdim səni, mənə həyatı yaşatmadın. Yenə bugün də səni sevirəm, amma mənim həyatımı paramparça etdin. Səni sevirəm sözünün müxtəlif 40 cürə, 50 cürə demək olar, amma o jestika var da, onu elə deyərsən ki, anlaşılar. Burada bizim bir subayımız da var. Anar bəy, salam. Salam. Necə sizsiniz? Çox sağ olun, rəhmət. Anar bəy gənclərin arasındadır.
daha çox tələbələrin arasındadır. Və hər gün belə deyim də o cütlükləri daha çox görürsünüz. Bir-birini sevən cütlükləri. Özünüzün necə var mı? Özümün yoxdur hələ ki, amma ola bilsin ki, olar. Anlaşsa olar. Hələ ki, özgələrə baxıb təsir. Xanımdan yaş soruşmazlar da. İlxan müəllim, yaşını soruşa bilərik də. Bir, nə bilirsiniz ki, İlxan müəllim? Biz Anar müəllimin əziz dostumuzu doğum günü partisində olanı, biz hər yanı getməliyik. Getdik, böyük zövq alıb və mamasına dedim ki, artıq bu yolunu evləndirməyə lazımdır. 30. Çünki 30 yaşa yubileyinə getmişdik. Elə mi anarmı? 30 yaşım olmuyor. Taxı da tələsə. Yəni, belə deyim də, əslində qeyri etikdir belə suallar vermək. Amma yəni, bugün tamaşaçılar keçərlər də bizim günahımızdan keçərlər. O zaman mən səmimi danışım da bugün. Bəs elə mən onu istəyirəm də, bayaqdan burada danışanların heç birisi səmimi danışmayıb. Bayaq Elvin bəy dedi ki, biz, Elvin xanım dedi ki, biz hər zaman ilk başlarda, yəni biz dalaşırdıq da, yəni yola getmirdik. Amma məndə tam əksinədir. Əslində var, yəni xoşuma gələn biri, amma ancaq ki, bir müddətdir, yəni izləyirəm, amma inşallah ki, bir cəsarət tapıb danışaram. Hələ gedib deməmsən heç nə? Hələ getməmişəm. Harada izləyirsən? İş yerimizdədir. Gelişmək lazımdır. İş yerində, iş yerindədir. Bildiyi artıq. Artıq geçkildirəm o jesti, o hərəkəti etmək lazım. Edəcək. Valla onun da bir vaxtı var. Və Nuran xanım, bəyək xanım da qeyd edər ki, ilk olaraq bir dostluq münasibəti olmalıdır. Yəni, doğrudan da mən düşünürəm ki, əgər bir münasibətə başlamamızdan əvvəl orada dostluq münasibəti olarsa, orada həm hörmət olacaqdır, həm sevgi olacaqdır və həm də uzun müddətli olacaqdır. Və sevgi mən düşünürəm ki, müddətli olan bir hissdir. Düzdür, sevginin günü olmur, ancaq ki, xüsusi gün üçün indi artıq qeyd olunur və o sevgi artıq bir müddətdən sonra, bitdikdən sonra artıq insanda bir doğmalaşma yaranır və bu formada da davam edir. Yaxşı, siz onu izləyirsiniz bir müddətdir. İş yerinizdə olan bir xanımı belə qarayanızdır, yoxsa ağbənizdir? Bir adı qalmış. Nurani xanım haqqını ne istəyir kendi? Boyu nə qədərdir? Hə, yəni siz onu izləməyinizdən xəbəri var? Yəni, artıq hiss olunur da. Hiss olunur. Hiss olunur, amma heç nə deməmsiniz. Bugün də heç nə belə gül falan alıb, özünüz verməsəniz də göndərə. Bugünkü gün məqamdır da. Ancaq ki, mən düşünürəm ki, Nurhan xanım, əgər biz bir ad qoymuş olsaydıq, yəni bu həyatında kimsə, yəni anlaşa bilsək, bilmirəm, alınacaq, alınmayacaq. Yəni, bugün risk eləməmişsiniz ona bir dəstə çiçək göndərməyə. Yox, tez olaraq. Amma ancaq ki, mütləq şəkildə, yəni mən çiçək alaram. Çiçək alaram. Bəlkə də indi o xanım. Eylər ki, toy olacaq. Yox, Elxan müəllim, mən bilən indi o xanım 100-100 bugün səhər açılandan gün ortaya qədər, hansı kamera mənim çəkilir. Aha, xanım bugün səhərdən gün ortaya qədər, gün orta saatlarıdır. Gözləyib ki, bu Anar bəy mənə diqqət eləyir, məni izləyir. Siz onu ilk gündən, izlədiyiniz gündən onun xəbəri var idi. Yəni, bir həftə sonra bilmir, birinci gündən bilib. Və o gözləyib, gözləyib, gözləyib. Siz də ona bir dəstə çiçək belə göndərməmsiniz. Hələ gün tamamlamayıb. Gün qutarmayıb, gecə saat 12-yə qədər. Hələ bu qədər açıqlamanın özü bir hədiyədir. Düşünürəm. Əslə bir jestdir, bir adımdır. Sərlətdir. Anarı tərəf vardı xanım. Aha. Gülləri buradan çıxan kimi, buradan çıxan kimi Əli doktor xanımına, özə bizim adımızdan, öz adımızdan yox. Doktor xanımına bizim adımızdan, bizim yaxşı deyək, yaxşı eşidə proqramının adından sevgililər günü üçün bir gözəl buket alıb aparacaq və diqqətinizə çatdırım ki, uzun illərdə Əli doktor evlidir, ailəlidir, çox da gözəl bir xanımı var, çox ziyalı bir xanımı var. Xanım da özü də həkimdir, bizim dəyərlimizdir. Bu vaxta qədər o xanıma gül hədiyə etməyib, bugün hədiyə edəcək gül və siz də Anar bəy, bir dənə gülü bağlatdırırsınız, həkimi xoşuna gəlmədi. Ana, tərrədi, uşaq tərrədi, hə? Həyəcanlandı. Həyəcanlanmaq lazımdır da, gülü göndərirsən bugün yoxsa yox?
Yo, tez olar yani hələ. Tez olar. Hələ bir dan hələ ilk öncə olaraq danışmaq lazımdır. Sevginin gözəlliyi həyəcanlanmaqdadır da. Həyəcanlan, həyat odur, o həyəcan. Bir tanısınlar, bir-birləri bir sevgili, bir tanışlıq mərhələsi. Aha, əlbəttə mikrofonu götürün. Aha, buyurun. Bugünkü gün 14 fevral sevgi günü kimi elan olunub bütün dünya üzrə, beynəlxalq səviyyədə. Bəli, bu ali hisslərin, təmiz hisslərin, qarşı tərəfin biri-birinə olan münasibətini bildirən, mən belə deyim, tüğyan eləyən bir günü kimi mən bunu hesab edirəm. Leyli Məcnun kimi. Və mən bugün gənclərlə, cavanlarla işləyirəm, universitet müəlliməsi olduğum üçün. Demək olar ki, bu sevgini tələbələrimdə hər gün görürəm və hiss eləyirəm. Mən onlarla o sevgini demək olar ki, birlikdə yaşayıram. Və bugün anların çıxışında müəyyən qədər həqiqət var. Nədən ötürü? Gənclər sevgilərini biruzə verməyə tələsməməlidirlər. Bir var ilk baxışdan sevgi, bir var yavaş-yavaş sevgi, bir var ötəri sevgi, bir də var daimi qəlbində, ürəyində yer salan sevgi. Mən bütün gənclərə qəlbində, ürəyində dərindən yer salan sevgi arzulardım. Və bugün anar həqiqi mənada gül dəstəsi verməyə tələsmədiyinin səbəbini mən artıq anladım. Nədən ötürü? Çünki hələ tam o fikrində onu dəqiqləşdirməyib ki, qarşı tərəfində doğrudan mı ona sevgisi var və yaxud da özünün ona qarşı olan qarşılıqlı sevgi, daimi sevgi olur. 31-i gözləyəcəyik. Və ona görə də Nurənə xan, bəli. Mən bir sizin bu gözəl verilişinizdən bir şey istifadə etmək istəyirəm, əgər mümkünsə. Mən buradan şəxsən bir gözəl şəxsi, gözəl akademik, gözəl professor, həqiqətən də axsaqqal, ziyalı şəxs. Bugün bütün azalda o təyyarələrimiz bütün dünyalarda, göylərdə gəzir. Onun da səbəbkarı Arif Paşiyev cənablarının doğum günüdür. Onu təbrik etmək istəyirik. Dəyərli ziyalımız, biz də sizin təbriklərinizə qoşuluruq. Allah ona can sağlığı versin, uzun ömür. Arif müəllimə xoşbaxtlıq, həqiqətən də Arif müəllim əsl professor, əsl akademik, əsl insan, əsl Azərbaycan Respublikasının vətəndaşıdır. Təşəkkür edirəm. Arif müəllimi bir daha da təbrik edirik. Minnətdarım, təşəkkür. Biz də təbriklərə qoşuluruq. Bizim bir videolarımız var idi, rejissorumuz mənə desin videolarımızı. Akşin bəyin videolarından istəyirəm, biz də görək, tamaşaçılarımız da görsün. Aha, əyləncəli videolarda əsə başaçılarımız. Bacınız qızıdır. Bəli. Gözəl. Gözəl videodur. Bax, bayaq da əziz tamaşaçılarımız elə Elvin bəyin də, Akşilin də, Elvinanın da daha çox sosial şəbəkələrdə onları biz izləyirik. Bilmirəm, özlərinə blogermi deyirlər, demirlər, tiktoker deyirlər. Nəsə, bu sözlər, bu terminlər son illər artıq bizim dilimizdə, leksikonumuzda istifadə edirik. İstəsək də, istəməsək də istifadə edirik. Və onların doğrudan da incidən məqam o idi ki, biz bax bu sosial şəbəkədə təqqiramiz, mənəviyyatımızı paramparça edən videolardansa sevgiyə köklənən, mənəviyyatımızı daha da yüksəklərə ucaldan, hətta tariximizi, mədəniyyətimizi, incəsənətimizi özündə təbliğ edən videolara daha çox baxış sayı gətirək bizdən asılıdır. Niyə biz sosial şəbəkə istifadəçisi olaraq birinin təqqirini tez orada ürək qoyuruq, tez orada biz onu dəstəkləyirik, amma bax, belə sevgi dolu bir videoları ötürüb keçirdirik. Bizdən asılıdır da. Kimdir bunu edən? Başqa etmir ki, bizdən. Buyurun, Aynur xan, buyurun. Günə görə bura toplaşmışıq. Aha, bəli. Mənim aləmimdə sevgililər günü deyəndə ilk növbədə həyat yoldaş. Azərbaycanda ən gözəl bir söz var. Nə? Həyat yoldaşım sözü. Bu dünyanın heç bir yerində yoxdur, həyat yoldaşım. Və bir də ki, onu deyə bilərəm ki, bu yaşlı insanların sevgisinə daha çox inanıram. Təxminən
65'dən o tərəfə olur. Ər-arvadlar bəzən üzr istəyirəm. Yolda bu asta yeriyə-yerə əl-ələ tutub gedirlər. Onlar üçün, mənim üçün ən gözəl sevgi budur. Sizcə onlar yıxılmamaq üçün bir-birindən tutur, yoxsa? Bilirsiniz niyə deyirəm? Mənim yolum ən çox bu Elmlər Akademiyasında, deməli orada bir park var, Cavid Parkı. Mən hər dəfə gedəndə orada bir həmişə kişi və qadın görürəm. Onlar mənim qarşımdan asta yeriyərək otururlar. Həmişə qadının əlində balaca bir torbanın içində meyvələr görürəm. Aha. O öz yoldaşına hər dəfə onu yedizdirir. Yedizdirir. Ye. Bir gün mən parkda. Maraq üçün. Niyə bunlar evlərində oturub rahat doğruyur ki? Deməli, maraq üçün mən ondan bir gün soruşdum ki, mən sizi həmişə izləyirəm, bilirsiniz ki, mənim... Soruşmusunuz? Aha. Soruşmuşam. Bilir ki, mənim evlatlarımın ikisi də Almaniyada yaşayır. Biz burada ər-arvad tək qalmışıq, amma oğlanlarım bizə pul göndərir. Və mənim üçün həyatda demək olar ki, evladımdan da ən çox yaxın mənim həyat yoldaşımdır. Mən onu çox sevirəm. Allah onu mənim qarşımda, yəni mən birinci ölüm, onu birinci kişi dedi. Arxasınca qadın dedi ki, yox, sən ölsən mən yaşaya bilmərəm. Mənim üçün ən böyük sevgi onların sevgisidir. Elə deyə ölməyəcəklərik. Məsələn, Əli doktor bayaq danışdı, məsələn, mən onların sevgisinə daha çox önəm verirəm. Artıq neçə ildir ki, siz yəqin ki, bəli, bundan böyük sevgi varmı məncə? İnsanlar bəzən bir gülü bir gün alır, iki gündən sonra qırğın dava düşür. Bəzən reklam üçün eləyirlər onu. Biz müxtəlif bir sosial şəbəkələrə baxırıq, gül verirlər, üzr istəyirəm, nə bilim, maşın gətirirlər, nələrsə gətirirlər. Pisdir, Aynur xanım. Məncə bunlar reklamdır. Məncə reklamdır bunlar. Sizə bir söz deyim. Yox, nəyi pisdir? Sözümü, cümləmi tamamlayım. Mənə elə gəlir ki, xoşbəxt insanlar reklama ehtiyacı yoxdur. Yaxşı, onda bu hədiyə mağazalarının hamısını bağlayıq, deyək ki, ümumiyyətlə insanlara hədiyə lazımdır. Bəs bu hədiyə sözü niyə bilmirəm? Olmalıdır. Bəs sizə bir söz, yəni versin, amma reklamsız versin. Nə vacibdir ki, TikTokda onu işıqlandırır. Yox, mən TikToku demirəm ki, bugünkü günləm şirin dili mənim üçün, bizim üçün. Əziz tamaşaçılarımız, mən Aynur xanımın sözü ilə heç də razı deyiləm. Hədiyə verilməlidir. Zəhmət olmasa, axşama hələ çox var. Hədiyənizi verin. Hədiyə verməsəniz, bugün bəli, üzrünüzə sabahdan etibarən istəyirəm. Sevginin nə başlanğıcında, nə ortasında, nə Allah işimə göstərməsinin sonunda hədiyə anlayışı yoxdur. Mikrofonu verin, mikrofon verin, zəhmət olmasa. Çox xahiş edirəm, bir də deyim fikirlərinizi. Doktor. Sevginin, məhəbbətin nə əvvəlində, nə ortasında, nə heç kimi Allah göstərməsin. Sonunda hədiyə anlayışı yoxdur. Sevginin başlanğıcında var həyəcan, hansı ki, praktik olaraq... Tərrədə. Bəli, mən bu saat bir ixtisaslı mütəxəssisim ona baxdım, dəqiq diaqnozu qoydum. Bəli, çünki nə zamansa o mərhələni mən də keçmişəm. İllərlə baxmayaraq ki, bir qrupda oxuyurduq. Yəni, doktorla? Yəni, illərlə biz ancaq çəkişmişik, vuruşmuşuq. Yəni, cümlərlə danışmamışıq. Yəni, onu hansısa... Sevənlər daha çox küsürlər. Bəli, hansısa hissi bildirmək daha önəmlidir, nəinki onu söz formasında demək. Yəni, bizdə bu cür olur. İstəyi bildirməyin formaları var. Yəni, bu hədiyədən keçmiş. Nə məhəbbətin ortasında, bizim yaşda olanda belə buradan o hiss olunmur. Xanım da sizin hədiyə istəmir. Yəni, istəyəndə istəyir də, istəməyəndə də öz-özünə mənim pulumla alır. Deyəsi, sən alırsın, sən adı. Bəs sevginin bitdiyi an... Heç kimi arzulamır. Sevginin nə zaman bitir? Hədiyə olmamaqda heç o sevgi bitir. Doktor, sevginin bitdiyi an, sözün bitdiyi andır. Söz. Əgər sevən şəxslər bir-birinə deməyə, axşam evdə otururlar, bir kəlmə söz tapırlar bir-birlərinə deməyə, hərəsi bir telefona yapışırsa, bu sevginin bitdiyi andır. Çox doğru. Sevgi orada bitir. Yəni, hansısa hədiyə ilə kim söz günahını yuva bilər ki, hansısa bir hardasa bir bayaq qardaşı mən demirəm, siz günah yuyurlar hədiyə ilə. Sadəcə olaraq, çox gözəl deyirsiniz, otururlar bir yerdə. Telefonlar kənardadır, bir-biri ilə danışırlar. Çox gözəl, əla, gözəl bir ailə tablosudur. Bunu da nəyi pisdir ki, onun içində bir dənə hədiyə olsun? Yox, mən demirəm ki, hədiyə vermək pis şeydir. Yox, əla şeydir. Sizin pulunuzdan sizə hədiyə almır. İnsan sevinir. Rüşvət sayılır.
Yox, insan bir insanın ürəyi onunla xoş olursa, ürəyi açılırsa, insan gəldiyini açmaqla da savabdır. Bir xoş söz də yaxşıdır. Bir xoş söz. Bəli, bir savab işdir, ürəyi açmaq da savab işdir. Hədiyə pisdir deyə bir anlayış yoxdur, yox. Olsa əlmadır. Amma hər şey demək deyil. Hər şey demək deyil. Nurhanə xanım. Bəli, bəli. Mən doktorun sözünə əlavə eləmək istəyirəm, bircə dəqiqə, üzr istəyirəm. Buyurun. Həqiqi mənada, doğrudan da hədiyə almaq. Çağırdığımız qonaqların heç birisi nə hədiyə almaq istəmir, seçib çağırır. Nurhanə xanım, xoş tərəfdən deyə bilərəm mən bunu yəni. Diqqət lazımdır. Mən əlavə eləmək istərdim doktora. Hər bir xanım həqiqi mənada sözün həqiqi mənasında hədiyə almaq istəyir, gözləyir onu qarşı tərəfdən. Bəli. Desək də, deməsək də, bəli, biz onu gözləyirik. Amma bu qarşılıq olmalı da bəylər də, xanımlar da almalıdır bəylərə. Ən kiçik buketi belə bizə qarşı tərəf verəndə, onu necə ülvi hisslərlə alırıq, minnətdarlığımızı bildirir. Əlbəttə ki, hədiyənin olmağı çox gözəldir. Amma qarşı tərəfin əgər imkanı yoxdursa, onu ala bilmişsə və əks tərəf onu tələb edirsə, burada artıq sevgidən söhbət gedə bilər. O başqa mövzudur. Amma yox, hədiyə almaq üçün imkanım yoxdur. Mən bugün hədiyə almadım. Mən bu fikirlə bilmirəm. Razısınız, razı deyilsiniz. Hə, buyur, Vüqar bəy, buyurun. Mən özüm də, məsəl üçün, xanımlar olur ki, gül buket dəstələri vermişəm. Amma bunun məhz 14 fevralda yox. Bəy, bir bəy istəsə öz həyat yoldaşına adi bir gündə də buket verə bilər. Vüqar, bugün kiməsə hədiyə almışsan? Verə bilər. Vüqar, bugün. Çünki məndə namizəd yoxdur. Yoxdur namizəd. Yəni, üfüqdə də görünmür. Ola da bilər. Deyir, ola da bilər. Bu mücərrət danışıqdır. Deyirəm, bax, Anar bəy necə gözəl dedi ki, üfüqdə artıq biri görünür. İzləyirəm, izləmə prosesindəyəm. Onda hər kəsə bizi izləyən böyüklərdən və kiçiklərdən üzr istəyirəm. Bir neçə müddət əvvəl... Heç kəs bilməyəcək, deyil. Bir neçə müddət əvvəl sosial media hesabların birindən bir nəfər xanım idi. Hamı hər kəsdən üzr istəyirəm. Tanımırdım, dedi, mən sefirlərdə görmüşəm, tanıyıram. Etiraflara bax, yəni, oldu da bu hadisə oldu. Yenə deyirəm, bir daha böyüklərdən və kiçiklərdən üzr istəyirəm. Yəni, bu hal da baş verdi. Sadəcə olaraq, mən onu tanımadığım üçün dəfələrlə yazdı, öz haqqında məlumat da verdi. Xanım, bəli. Sosial şəbəkə üzərində sizə yazdı. Bəli. Dedi ki, sizdən xoşum gəlir. Bəli. Ay, gözəl. Hətta iki xanım olur. Yəni, siz artıq sosial şəbəkədə o qədər belə tanınırsınız ki, xanımların sizdən xoşum gəlir. Yox, mən demirəm, əstəfrat tanıdıram. Nə, axırı nə oldu? Axırı. Nəticə istədiyimiz kimi alınmadı, təəssüf olsun. Yəni, bir stəkan çay içdiniz? Yox. Çay da içmədiniz, gül də olmadı ortada. O da bilərdə olmadı, mən tərəfdən olmadı. Neçə gün çəkdi? Uzun müddət çəkmədi. Əlimiz üzdü. Nurhanə xanım. Əlimiz üzdü yondan. Ay, Nurhanə xanım. Gecikdiyim üçün mən çox təəssüflənirəm ki, yaxa mikrofonum yoxdur, müdaxilə edə bilmirəm. Belə bir şey deyəcəm, Nurhanə xanım danışdı, yəqin gözəl bizə ziyalı insanlar buradadırlar hamısı. Çox şükür Allah, salatlı insanlarıq. Deyir, kağız pullar heç vaxt səs çıxarmır. Cın-cın eləyən ancaq qəpiklərdir. O, böyük hədiyələr, bahalı hədiyələr biz də onları eləyə bilərik. Hər halda giyindiyimiz butiklərdən bahalı-bahalı. Amma biz onları göstərmirik bəzən və göstərməyə qıymırıq. Eləyiriksə, işdən eləyirik xəlvətdə. Və bir şeyə rast gəldim. Xanımlar deyirlər ki, biz gülləri sevirik, hədiyələri sevirik. Amma birisi necədir? Mən öz təcrübəmdən götürürəm. Əgər mütəmadi olaraq, əgər evə gələndə, mən biz necə həssasına, özünüz birisi yolda gedəndə, maşınında əgər xanımlar varsa, yolun ortasına əgər gül satılırsa, avtomatik saxlayıb alırım. Özümdən asıl deyil. Bacımdır, anamdır, rəfiqəm, dostumdur. O başqa şeydir, o başqa mövzudur. Deyir ki, əgər kişilər tez-tez mütəmadi olaraq xanımlara gül bağışlayırlarsa, deməli onlar öz xəyanətlərini yiyorlar. Bu da düzgün psixologiya deyil. Və xanımlar bunu deyirlər və sonra deyirlər ki, biz umuruq. Bunu necə qarşılayaq? Nurhanə xanım, bax, mənim mikrofonum yaxamda olsa da yenə də müdaxilə eləyəmirəm. Bayaqdan bir sıraqda gözləyirəm. Deməli, bir şeyə toxunacam, dedisi çəkib paylaşırlar. Mən adam tanıyıram ki, oğlan qıza hədiyə alıb, çox köşə hədiyə alıb, gedib qıza hədiyə eləyib. Qız alıb, amma ondan inciyib, küsüb. Sizcə niyə? Niyə? Niyə bunu çəkmədin mənə verəndə? Nə? Niyə bunu çəkmədin mənə verəndə? Bu artıq normaldır. Və həqiqətən küsürlər. Adamın psixolojisində xəstəlik var. O boyda hədiyəni vurdun sən yerə. Normal bir şey deyil. Adamın psixolojisində sarsıntı var yəqin ki. Sizdən bir mahnı ala bilərik. Şahmar və Ülkərdən gözəl bir mahnı gəlsin əziz tamaşaçılarımız. Bugünkü mahnılarımızın hər biri sevənlər üçündür, bugünə önəm verənlər üçündür. Mənim anım yazmışsan
başım, sen benim baş tacım. Seçip beni Allah'ım, bir ömür sırdaşım. Ömür gün yoldaşım, sen benim baş tacım. Seçip beni Allah'ım, bir ömür sırdaşım. Olursan sen can bela, derdime derman bela. Teşekkür. Mahnı elə sevənlər üçün gəldi Şahmarın və Ülkərin ifasında. Həm də bugün bir-birinə sevirəm sözünü ürəkdən deyənlər üçün bir hədiyə oldu. Nə yaxşı ki, varımsan, ömür yoldaşımsan. Bütün ömür gün yoldaşlarının hər birinə arzu edirik ki, doğrudan da hər səhər açılanda, hər gecə düşəndə ürəyində fikirləşsin. Hələ qarşı tərəfə deməyini demirəm. Şəxsən özü, çünki bizim gizlilərimiz yalnız bizim ürəyimizdədir. Ürəyində fikirləşsin ki, nə yaxşı mənim yanımdakı bu insandır. Allah'ım, çox şükürlər olsun ki, sən onu mənə bəxş eləmsən. Sizin hər birinizə bunu arzu edirəm və bu arada dəyərli xanımlarımız, daha doğrusu qoy bəylərə deyim, hörmətli bəylər, əgər gördünüz ki, xanımlarınız estetik bir əməliyyat istəyirlər, yox deməyin. Xanım gözəl görünmək istəyir, sizin gözünüzdə daha da gözəl, gənc görünmək istəyir. Xaliq Çıxəliyevə müraciət edə bilərsiniz, mənim əzizlərim. Lor estetik cərrahdır, xüsusilə burun əməliyyatlarında Xaliq doktor çox peşəkardır. Sizin hər birinizə məsləhət görərdim, tövsiyə edərdim ki, əgər estetik əməliyyata ehtiyacınız varsa, siz də bir dəfə Xaliq doktorun müayinəsinə gedin. Və hörmətli bəylər, dediyim kimi, bu estetik əməliyyatlara yox deməyin. Xanımlar hər zaman, hansı yaşda olursa olsun, sizin üçün gözəl görünmək istəyirlər. Onlar istəyir ki, sizin gözünüz onlardan başqa heç kəsi görməsin. Yəni, bu xanımların istəyidir də, vəssalam. Doğru demirəm? Xaliq doktoru buradan salamlayırıq, mənim əzizlərim, və İlqar doktora.
tövsiyə edərdim, müraciət edəsiniz. Xüsusilə həzm sistemində problemi olanlarımız, qara ciyər xəstəliklərindən əziyyət çəkənlərimiz, mədə-bağırsaq sistemində, həzm sistemində bir probleminiz varsa, buyurun, İlqar doktor illərin peşəkarı, İlqar Alışovun imzası artıq çoxdandır tanınan və bu sahənin dediyim kimi yaxşı həkimlərindən olan bizim dəyərlimizdir. Siz də gedin və nəhayət ki, ağrılara son qoyun. Bizim İlqar doktora yönləndirdiyimiz bir neçə xəstəmiz var, əziz tamaşaçılarımız. Uzun illər mədə xorasından əziyyət çəkən adamlar idi. Və bir müddətdən sonra, deyək ki, bir 2-3 aylıq müalicədən sonra adamların mədəsindəki xoradan əsər əlamət yoxdur. Gör, indi o adam özü necə xoşbəxt hissedir. Mən sizə də bunu arzu edirəm və İlqar doktoru buradan salamlayıram. Və Sevda xanımı biraz öncə bizim proqramımıza elə zəng etmişdi. Bizim dəyərimiz psixopedagog Sevda xanımı salamlayıram və sizə də tövsiyə edirəm. Əgər hansısa bir problemdən dolayı çətinə düşmüsünüzsə, çıxılmaz vəziyyətdəsizsə, psixoloqa demək ki, sizin ehtiyacınız var. Psixoloqa getməkdən çəkinməyin. Psixoloqa gedib, ürəyinizi açıb, heç kəsə deyə bilmədiyinizi, hətta sevdiyiniz insanla belə bəzən bölüşə bilmədiyinizi psixoloqla bölüşüb ondan yaxşı məsləhət ala bilərsiniz. Baxın, Sevda Əliyeva bizim peşəkar psixoloqlarımızdandır. Sevda xanımı buradan salamlayıram, təşəkkürlərimi bildirirəm. Və bugün toyu olan, nişanı olan, elçi gedən çox adamlar var ki, məhz bugünkü günə salıblar bu həyatlarında olan önəmli günü. Bugün Mahirə xanım, Grace studiyasında çalışan bizim dəyərli saç ustamız Mahirə xanım oğluna nişan aparır. Cabbarı və Dünya xanımı, adı kimi özü də Dünya xanımı ürəkdən təbrik edir. Özü də nişanı Bakıdan Tovuza aparıblar. İndi Tovuzda bir vur çatlasındır ki, Mahirə xanım... İnşallah. Mahirə xanım, təbrik edirəm ürəkdən mənim əzizim, övladınız xoşbəxt olsun. Deyin görün, mahnıya keçid ala bilərikmi? Güzel bir ifa ilə proqramımız davam edir.